Biri olsaydı gidip benim yerime kart açtırardı. Biri burada be. Müdür de buradadır biri. Çıkabilmirəm. Çıkma. Bir banka aç. Ay biri. Birin bilirsən, birin yok. Mən Kapital Bank müştərisi deyiləm axı. Gərək banka gedin. Biri hamısını bilir. Kapital Bankı olmasan da bir bankda digital kart aça bilərsən. Sağ ol ay biri. Ürəksən. Müdür gəlir biri. Çıxar onu. Bir bank. Turhane er evine kayıttı mı? Çekiliş eləmək. Yox, indi. Yox. O da səhv elədi, siz de səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Tam kimi yaxşı istəyərdim olsun her şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll edək. Az sonra sən axtarıram da. Adı yox, soyadı yox, ata adı yox, heç nə yox. Bu səni axtarıramın böyük bir uğuruydu. Böyük bir uğur. 121 ildən sonra Xalidə studiyadadır. Rəqsanə xanım studiyamızdadır. 56 ildən sonra el tamaşaçılar. 138 ildən sonra Ali Qatası ilə sən axtarıramda üz-üzə gəlir. 41 ildən sonra Leylanın atası studiyada da el tamaşaçılar. 101 ildən sonra el tamaşaçılar. Məhəmməd əmilərinin nəvələri studiyamızdadır. Fransadan atasının axtarışı üçün gəldi əz tamaşaçılar. 17 ildən sonra bu da sənin qaçaq atan. 100. Edəmləri xoş, xoş edən xanımın səni axtarıram verilişi. Təkcə sizə hər kəsi tapmır, səni axtarırımla öz həyatını da tapır. Telemekanın ilk və ən böyük sosial axtarış layihəsi sən... Tamam, xoş gördük əziz tamaşaçılar. Hər kəsi salamlayıram. Gözəl gününüz olsun. Sağlıqlı, huzurlu, ruzi, bərəkətli bir gün diləyirəm sizə. Bu günlərdə diqqətli olun. Bu günlərdə sağlamlığınıza diqqət edin. Lütfən sevdiklərinizi qoruyun. Sevdikləriniz üçün, balalarınız üçün siz sağlam olmalısınız. Bizim üçün siz sağlam olmalısınız. Bunun üçün qaydalara riayət edək. Yəqin ki, ümumi görürsünüz artıq ətrafımızda tanıdığımız, bildiyimiz nə qədər insanlardan var ki, onların içərisində sevdiyimiz insanlar var ki, bu virusla çarpışdığını görürük, mübarizə apardığını görürük, xəstə yatağında yatdığını görürük. Bunların hər birini göz önünə gətirin, qaydalara əməl edin, lütfən. Hər dəfə, ta ki bu düşmənə qalib gələn günə qədər hər gün mən efirimi sizlərə acizanə şəkildə bu sözlərimi deyərək başlayacağım. Çünki sizlər mənim üçün çox əzizsiniz, mənim üçün çox doğmasınız, sizin hər birinizi çox sevirəm və sizsiz Allah mənim bir günümü də etməsin. Siz olmayan gün mən demək ki, yoxam. Mən sizin üçün nələrdən keçdim, nələri qurban verdim bu həyatda. Tamaşaçılar üçün, bura gələn insanlar üçün, bunlar hamısı bir sevgi üçün idi. Sizin üçün idi, sizi sevdiyim üçün idi. Evladımı bir yerlərdə qoyub,
uzaq-uzaq ölkələrə getmək, xəstə olanda yanında olmamaq, bir çox şeylər. Sizi sevdiyim üçün idi bunlar. İndi sizə bir şey olarsa, düşünün ki, mənə də nəsə olacaqdı. Lütfən özünüzü qoruyun. Lütfən özünüzü qoruyun və başlayaq. Turanə ər evinə qayıtdı mı? Çəkiliş eləmə. Yox, indi... Yox. O da səhv elədi, siz də səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Tam kimi yaxşı istəyərdim olsun hər şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll edək. Az sonra sən axtarıram da. Əziz tamaşaçılar, qonaqlarımızın təqdimatı ilə verilişi başlayaq. Vəkilimiz Azərbaycan Vəkillər Kollegiyasının üzvü Tahir Əlirzayev studiyamızdadır. Mən bu qızı çox sevirəm, mən bu xanımı çox sevirəm. O qədər gözəl, o qədər belə fikirləri belə səlis, dəqiq ifadə edir ki, bizim ürəyimiz. Narınça Psixologiya Mərkəzinin psixologu Könül Həsənova studiyamızdadır. Xoş gəlmişsən. Deməli, yazıcı dramaturq Elnurə Abdullayeva studiyamızdadır. Arada gedir, korona bunu aparır evə, sonra təkrar gəlir. Ay, sən mütləq ol burada, Aydın bəy. Sən mütləq ol, həqiqətən də mən çox sevdiyim qonaqlarımdan birisiniz. Yazıcı kulturoloq, prezident təqaüdçüsü Aydın xan Əbilov. Digər iki qonağım olacaq, iki qonağım olacaq da, düzgünmün dedim. Əl-Osman Qədimbəyli tibb elmləri doktoru, Medira Hospitalının Onurqa şöbəsinin rəhbəri neyrocərrah və digər bir qonağım ağız üç çənə cərrahı implantoloq Sənan Xankişiyev. Biraz sonra onlar da bizimlə birlikdə olacaqdılar. Hər birinizə xoş gəlmişsiniz deyib başlayaq. Versəydiniz, mən başlayardım. Nə olubdu yenə? Şikayət edir, ya da deyir ki, rayona da getmir ki, deyəm ki, rayondan mənə salam gətirir. Yox, rayondan mütləq salam gətirəcəm yenə. İnşallah, Allah o günü nəsib etsin. Siz də özünüzü qoruyun, çünki siz də xalqa lazımsınız. Bax, bura gələn güclərlə insanlara lazımsınız. Onları hər zaman sizdən dəstək gözləyirlər. Bunun üçün də siz mütləq siz də özünüzü qorumalısınız. Bu bir bacı tövsiyəsi və ikinci də bir bacı kimi Doğuş bəyin doğum gününü təbrik edirəm. Hər zaman bir yerdə olasınız. Hər zaman belə ürəyiniz istəyən həyatı yaşayasınız. Övladların üstündən əksik olmasın. İnanın, mən Doğuş bəyin tanıdığım üçün onun necə böyük ürək olduğunu bilirəm. O qədər evladını sevən, həyatı sevən, hər kəsin yanında olma, hətta bəzən görmüşəm, sizinlə mübahisəsi də düşübdür. Yəni, o qədər belə hər şeyə belə gözəl, humanist yanaşan insandır ki o. Allah onu canına sağlıq versin, var eləsin. Hər kəsin, çox sağ olun. Və hər zaman bir yerdə olasınız. Bax, mən bunu arzulayıram. Minnətdarım, çox təşəkkür edirəm. Gözəl sözlər, gözəl duyğularınız üçün minnətdarım. Allah sizin də övladlarınızı xoşbəxt etsin. Həqiqətən də Çox sağ olun. Həqiqətən də mənə həmişə Rəşid müəllim deyirdi, deyirdi ki, o səndən daha rəhimlidir. Mən küsürdüm bəzən ki, ay Rəşid müəllim, yəni məni neçə illərdə tanıyırsınız. Amma Doğuş bəy dünən tanıdınız, amma o məndən rəhimli deyirsiniz. İnanın mənə ki, həqiqətən də dediyiniz kimi var, çox rəhimli, bəzən mən əsəbləşərəm kiməsə, bəzən mənə deyər ki, sən bax, indi əsəbləşmirsən ona. Bir iki saat keçəcəkdir, sən deyir, hər şeyi unudacaqsan, qırma insanları. O qədər məni qoruyur ki, əslində bilir, məni qırıblar, amma o qarşıdakı insanı da qoruyur. Allah hər kəsin ailəsini, yaxınlarını, sevdiklərini qorusun. Bu çətin günlərdə Rəbbim bütün insanlara səbir, güc nəsib etsin, ailələri qorusun, yuvaları qorusun, heç bir yuva dağılmasın. Heç bir ata, ana olmadan o evlərdə uşaq böyüməsin. Çünki atasız uşaq nə qədər ana ona yaxşı baxsa da, əmin olun ki, ata olmayan evdə heç bir şey yoxdur. Əmin olun ki, kişi olmayan evdə böyüdülən uşaq yarımcı uşaqdır. Ona görə mən özüm də daxil olmaqla bütün ailələrə o arzunu Edirəm ki, Allah bütöv etsin ailələri. Ailələr parçalanmasın. Çox təşəkkür edirəm. Parçalanmasın ailələr.
Elə deyilmi pervanem? Parçalanmasın, dağılmasın. Uşaqlar anasız qalmasın. Nə qədər yaxşı ögey ana olsa da, nə qədər yaxşı ögey ata olsa da, heç kimsə doğma ata-ananın yerini verə bilməz. Ona nə qədər sevgi versələr də, bir ananın acı sözünü belə yüzlərlə sığal əvəz etməz. Gəlin, etiraf edin. Düz deyə indi bəzi övladlığa uşaq götürən analar var, küsəcək mənlə. Deyəcəkdilər ki, ay Xoşqədəm xanım, niyə elə dedin, ay bala? Axı, mən ona sevgi vermişəm. Doğru, razıyam sizlə. Siz bəlkə də onun doğma anasının vermədiyi sevgini vermişsiniz. Ondan daha gözəl baxmışsınız. Amma doğma ananın acı sözü də şirin olur. Acı sözü də. Bir silləsini belə öpücük kimi, öpmək kimi, qucaqlamaq, sarılmaq kimi qəbul edirik. Etiraf edək. İndi sən, Pərvanə, yəqin tamaşaçılar, ümumiyyətlə dünən efiri izlədinizmi? Demə, izləmədim Aydın xan. Tahir müəllim 100% izləməyibdi, çünki rayondaydı. İzləyə bilmədiniz, eləmi? İzləyə bilmədim. Dünən izləyə bilmədiniz. O zaman gəlin belə eləyək. Qısaca bir xatırlatma izləyək ki, həm ekran qarşısında əyləşənlər, hər kəs üçün məlum olsun ki, hər kəs üçün məlum olsun ki, Pərvanə bura nə üçün gəlmişdi və nələr olur? Var xatırlatmamız? Pərvanə ilə bağlı nə var? Pərvanə ilə bağlı Pərvanə 8 il əvvəl öz övladını həyat yoldaşının yanında qoyur, başqa bir insanla ailə qurur. 8 ildən sonra Pərvanə həmən o iki uşağını görmək üçün Sənaxtarama gəlir. Sənaxtaramda həmən uşaqları, ailəni tapdı. Keçən həftənin 5-ci günü ilk mənim qarşıma çıxan Pərvanənin həyat yoldaşı oldu. Birinci həyat yoldaşı. O uşaqlara 8 ildi baxan ata. Gəlin öncə həmən atanı dinləyək, görək o ata nələr danışdı bizə. Bu bir xatırlatma olsun həm də tamaşaçılar üçün. Gözəl ailəsi var idi onun. Bu oğlanda da elə edirdi. Qoyurdu, 2 gündən bir dədəsinin yanına qaçırdı. Niyə? 2 gündən bir dədəsinin yanına qaçırdı. Göydən Allah yaloy tökər yerə. Ona görə dünyada insanlar qırılıb gedir. O uşaq beşikdə qoyulub gedir. O da təzəyə qaçan uşaq idi, qoyub gedir. Gün gəlib, onun uşaqları da var, hər şey də var. Nə istəyir o uşaq? Və bu qızı kim almışdı sənə? O qoşulub gəlmişdi. Deyib, gətmişim, o qadın əylmədi. Getdi, məndən gözəl bildi, o həyat yoldaşı. Səninlə evli ola-ola getdi? Bəli, mənim özüm dəmirçiyəm, nalvəndə. Atın alayan yerdə görüb tapışıblar, çıxdılı düşüb gedir. Mən həm atalıq eləmişim, mənim anam vaxtsız rəhmətə getdi. Anamla onun çin-çinə verdik, bax, indi də ögey ana gəlib baxır onu. Nə istəyir o uşaqdan? Qoysun, şirin dolanırdılar, indi qabaq-qarşı uşağı niyə salır mənim ailəmlə? Bir balaca qızım var, öydə onda o birindən olan, dallarından önkür-önkürü ağırıyordu. Olarmı? Dünyada Allah heç vaxtı bağışlamadı elə insanları. Yaxşı, niyə uşaqları qoyub getdi? Mən işə getdim, geri qayıtdım, gördüm, o qadın yoxdur. Bu körpə uşaq yoldan ayaq yalın aşağı yürür, xuarı yürür, heç anamın da xavarı yoxdur. İnsan dünyaya bir dəfə gəlir, bir dəfə gedir. Amma evladı tollayıb gedən ana heç vaxt. O uşaq bugün onu bağışlayarmı? Yaxşı, bu uşaqlar bilirmi ki, onların anası başqa qadındır? Bilir, niyə bilir, o balicədir mi? Burada gələndən əsgər çağırışı var, 11-ci. 5-ə gedəsən, gələndən. 15. 15 yaş var. Yaxşı, siz indi bu evləndiniz bundan sonra, indi həmən qadın baxır da bu uşaqlar? Bəli, indi evlənən qadın baxır. Çörəkdir, suydu, hamısını oğlayır. Ana təpinməlidir, öz anası da təpinir, yad da təpinməlidir, şu an pisdir. Eləməyini kim Hasan istəyər?
Yaxşı, indi ana öz uşaqlarını istəyir. Nə demək istəyirsiniz? İstəyir, gedirlərsə getsinlər. Onlar mənim üzümə geri qayıda bilməz o uşaq. Adımını basıb getdisə, mən verdiyim çörək onlara xaramdır. Mənim anam bir qolu da qırıq, mənim də bir ayağım qırıqdır. Mən o gündən baxıb böyütmüşəm. Mən özüm gəh dəmir duyuram, gəh fəhləli edirəm əllərimə bax, nə gündəydi. Azərbaycan xanımla yarışa iş döy. Müharibə dövründə xanımları qoyub evdə, hamı müharibəyə gedib. Geri qaydan qayıdıb, qayıtmayan da bir örüyünü qara, bir örüyünü ağ örüb, oturub evində. Bu, Pərvanənin birinci həyat yoldaşıydı. Nə dərəcədə səmimidir bilmirəm. Mən... Çünki onun o axırıncı sözünü biz dünən də burada vurğuladıq ki, mən çörəyimi ona halal etmirəm. Yəni, uşaqlara təzyiqin formasıydı bu. Amma gəlin etiraf edək də, haradasa haqqı var da, haradasa bu kişinin haqqı var da. Böyük haqqı var. Yəni, düzdür, ananın bir mənə də anlamıram. Mən insanları ümumiyyətlə qınamağı sevmirəm. Həm bu ixtisasımdan irəli gələn bir şeydir. Amma övladını qoyub gedən ananı heç cür anlaya bilmirəm. Ana olaraq bu anlaya bilmirəm. Mənim üçün bir prinsip var. Ana yaşayırsa balaları ilə yaşamalıdır. Əgər görür ki, mümkün deyilsə, həyatı sondursa, yəni yenə də onu balalarla etməlidir. Atanın bircə şeyini bəyənmədim. Siz dediyiniz kimi, övladlar onsuz da yetərincə yük alıblar. Yetərincə anasızlıq, ögey ana, bir də ata vicdan yüklüyür. Çörəyimi halal etmərəm. Evet. Onsuz da körpələr yaşından çox zərbə görüblər, stres, travma. Onlar üçün biz böyük olaraq eşidirik və bunu qəbul etmək çətindirsə, onlar körpə canları ilə yaşamalı olmadıqlarını yaşayıblar. Bir tərəfdən də vicdan yükləmək olmaz. Doğru. Yəni, bəlkə zamanla uşaqlar bağışlamağı bacararlar. Biraz çox üzr istəyirəm, Könül xanım. Biraz mən bədii cümlələrlə danışa bilmirəm. İndi nə deyirsən? Deyirsən, Könül yox, xanım... Yox, Könül xanımla razıyam. Yəni, mən o üstə getməyə deyirəm. Çünki mən hamıdan çox qınaq edən mən olmuşam burada. Hamıdan çox yenə də qınayacam. Amma bir şeydə, dünən mənim gözümdən qaçmadı. Bilirsiniz, biz yaradıcı adamlar biraz daha çox duyğusal oluruq. Daha çox yanaşmamız başqa cür olur. Biraz emosiyalı danışırıq. Mənim dünənlərim... Gözümdən qaçmayan bu atanın bilirsiniz nəyi oldu? O sözü də yox. Ola bilər ki, o fikir... Gülümsəməyi mi? Gülümsəməyi. O belə kənardan dayanıb. Bilirsən, uşağı yıxılıb yerə, bir uşaq yerə yıxılsın, ananın, ana yer, bir qadındır da, bax, biz yaxşı qadındır. Bir qadının o dərəcədə yerə yıxılmağına və ona belə gülümsəyən kişi mənim gözümdə sanki o insan birdən... Siz o səhnəni görmüşdünüz, Zeynurə xanım. Tamaşaçılar indi görəcəkdilər. O dünənləri, çünki müəyyən hissələri biz verdik. O görüş anında, ananın balalarının qarşısında diz çöktüyü an var ki, ironiya ilə belə üzündə bir təbəssüm, özündən razı, qalib kimi bir kişi dayanır. Onu qəbul eləmədim. Mən bir kişinin, əgər o kişilikdən danışırdı, müharibədən danışırdı, bizim kişilərimiz bu cür olmalıdır, bizim qadınlarımız bu cür olmalıdır, amma bizim kişimiz elə olmalı deyildi. Bir qadının yerə yıxılıb sürünməyinə baxıb gülümsəməməli idi. Mən belə fikirləşirəm. Bir ailənin faciəsi idi orada. İki uşağın nə vəziyyətdə qalmaq idi. Ona necə baxıb gülümsəmək olar? Necə gülmək olar? İki uşağın faciəsi idi. Ailənin faciəsini qoyun kənara. İki uşağın... Bəli. Faciəsi idi. Bax, mən onu yenə deyirəm, mən heç vaxtı Pərvanə kimi analara haqq qazandırmayacağım. Amma belə kişilərə də haqq qazandırmıram. Amma dünən üzüldüm Pərvanəyə, deyilmi? Gəl etiraf elə də. Üzüldüm. Bəli, deməli sizin də haradasa doğru etməyib Pərvanəni qınadığınız yerlər olubdur. Yox, mən onun üçün üzülmədim. Mən Pərvanəni yenə də qınayıram, yenə də öz fikrimdədir. İndən sonra neçə günə... Yəni siz o kişini gördünüz, o kişini o cür ironiya ilə gülüşündən sonra yenə də mi deyirsiniz ki, Pərvanədir günahkar? O ona səbəb deyil ki, ona görə uşağıma... 8 il əvvəl nə bilirsiniz Pərvanənin başına o kişi nə oynatıbdır? Xoş gedəm xanım, mən verilişin əvvəlində dedim ki, hansı səbəb olur olsun, ana evladını atmamalıdır. Bax, dimdiyində də olsa aparmalıydı onu. Mən belə fikirləşirəm. Xanımların bu həmrəliyi, müdafiə etməsi, burada adam ürəklə ağıl arasında qalıb. Bax, mən ürəkdən ananın tərəfindəyəm, aydın məsələdə, balaları və s.
Məntiqse tamam farklı şeyler deyir. Hoş adam xanım, incimeyin. Siz de başa düşürün, həmişə xanımların tərəfində olmuşsunuz. A, necə olur, uşaqlarını atıb gedib, 8 il ata baxıb, bir dəfə yəqin ki, maraqlanmayıb. Çünki maraqlanır. Vəziyyətə əla olur. İcra hakimiyyətinə gedib, uşaqlarını almaq istəyib. İkinci ərinin yanında vəziyyətə əla olur. Kişi də dedi ki, gözəl, yaraşıqlı bir kişi tapdı, mənə atdı uşaqlarla birlikdə. Anamın ayağı sınıb, mənim ayağım sınıb gedib. Siz, indi mən baxmamışam, yəqin ki, baxacaq o kişinin gülüşünə. Bəlkə də o acı, acı bir gülüşüdür. Fikrinizi davam etdirərsiniz Aydın bəy efirdə, reklamdan sonra, amma indi reklamlara ayrılırıq, əziz tamaşaçılar, kanalı dəyişməyin. Turanə ər evinə qayıtdı mı? Çəkiliş eləmək. Yox, indi yox, yox. Yox. O da səhv elədi, siz də səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Hamı kimi yaxşı istəyərdim olsun hər şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll eləyək. Az sonra sən axtarıram da. Həh. Deməli... O səhnə ki var idi, o görüş səhnəsi. Mən burada uşaqların üzünü qapadaraq o səhnəni verirəm. Çünki düşünürəm ki, uşaqlar hamımız üçün əzizdir və biz hər birimiz birinci növbədə uşaqları qorumalıyıq. Ona görə də uşaqların üzünü qapadaraq o süjeti siz tamaşaçılar üçün də yayınlayaq, izləyək. Kəranə, xoş gedəm falan tanıdın. Mən izləyirsən efirdə. Səni gördüyümə çox şadım, qızım. İndi istəyirəm səni ananla görüşdürəm. Görmək istərdin onu. Niyə? Bəlkə vaxta mən atıb gedibdi. Amma o sənin anandı, Kəranə. İstəmə. Atamı istəyirəm, onu istəyirəm. Amma deyir ki, onlara bütün səhvlərimi bağışladacağım. Mən onlara 8 ildə vermədiyim sevgini, məhəbbəti, hər şeyi verəcəm deyir. Mən elə anaya heç vaxt baxmaq istəmərəm. Niyə? Elə. Bəlkə sizə öyrədiblər. Öyrətmiblər. Xala. Sən bilirdin anam var, başqa qadın. Heç axtarmaq istəmədi? Xeyr. Niyə? Çünki bizi balacə vaxtdan atıb getdi. 3 yaşım var idi, olsa da bilirdim o qaçaq. Sən ananın qaçdığını xatırlayırsan? Bəli. Qolların niyə belə yaradı sənin? Tut saat yeyirəm ona görə. Nə yeyirsən? Tut yiyəndə ağlar. Tut yeyirəm ona görə. Üzündəki ləkələr nədir? Üzündəki ləkələr, buralardakı ləkə. Ağaca çıxanda cızılan şeylərdir. Ögey ana səni çobanlıq elətdirir, meşələrə qoyun otarmağa göndərir. Mənim... Aha, ben bir de otarmasam ben nə yiyəsiyəm? Niyə atan otarmır, sən otarırsan? Atan da pul qazanmağa yiyirdi. Biz aç qalmayaq, deyib ki, yer o yandan qazanıb gətirir, un yiyirik. Gəlir, un qutaranı gəlib yerində alıb gətirir, yiyirik, nə var əziyyətlər? Oxumaq istəmirsən, qızım. Məktəbə getmək istəmirsən, Təranə. Bax, qızım, sən neçə yaşın var? Neçə yaşın var? 12. 12. Yaşını da bilmirsən, hə? Neçənci sinifə gedirsən? Oxuyursan, ümumiyyətlə məktəbə gedirsən, qızım? Gedirdim, yeni də gedəsiyəm. Qızım, bax, sənə kömək eləmək istəyirəm. Məktəbə ged, oxu, təhsilin olsun. Sənin meşələrdə, qoyunların arxasında, ağaclarda nə işin var, bala? O mənim anamdır, söyməlidir, söyməlidir. Və səni buranda sən atana demirsən? Ay xala, bəd döyməyəl də axı.
Niye dövsün axı seni? Pisliyeleri dövmeye adamı ne olmalı be? Ne pisliği edirsin kızım? Ah sen hiç ne eləmirsin? Deyan, deyan. Yalvarırım, bir defa kucaklıyor. Bir defa. Başka hiç söz vermem. Sen kim anama lazım değil. Benim anam da var atamda. İndi de olabilmediğim iyi mi olur? Ben size hemşe maraklanmışam. Ben sizin dalınıza hemşe gelmişim, gitmişim. Ama gücüm çatmıyım. Ben sizi götürmeye gücüm çatmadı. Bu uşağı çeken durmaz, sen de çeken. Kerane bak kızım beni dinle. Ben seni mecbur eləmirəm. Seni de başa düşürüm. Ana senden hiç ne istemir. Bircə dəfə sənə sarılsın. Və çıxım mən də gedim. Oldu? Mənim xatirim üçün. Mən orada 5 il ağlayana gəlib baxdım. Baxmadı. İndi get uşaqlarımı orada orada narımsa atıbsa indi get bax. Görsən də günə qoyublar ayağıma. Ayaqlarıma da canım qayıt edirəm. Bu uşaq bu da siz. Nazım, bir defa oğluyum da olan. Bir tane şakalatsa getirebilirdi. Uzak duydum. Koşkinada oydu. Bu da buradaydı. İmkan vermediler. Ben gittim. Mektebe de gittim. Anası mektepten çıkarttı. Atıp gelende kadar bakmadı hiç bizim için bize de. O vaxtı mescid geldi bize. Gez Allah darı. Gün ondan da olursan indi gelip bu uşaqları. İndi uşağı da var, her şey de var. Geçip bak. Biraz rahat. Sevgicim büyüyende siz aktaracaksınız anamızı. Biz hak kazandırmırız. Ama o bugünkü gün bütün əziyyətlərə baxmayaraq sizi görməyə gəlir. Yenə də atanızla gedəcəksiniz, bax. İstəmirəm, anam. Hər gedən də mən sizi manaqlanmışam. Hər gedən də. Həmşə deyibdi ki, ayağına vurubdu çəkici onun. Səni meşədə otarırlar. Mən... Hak edirəm otarım. Nə yazıb be? Sən niyə otarmazsan? Hak edirəm. Hak edirəm otarım. Dotura yaşındı, məktəbə gedən yaşındı. Şahmatın qadınları kimi böyründə oturaydın. Saçlarını örüyüm, salıydın yola, dağlan aparıp getirdim. Ben zahmet eləmişəm, ben bir an düz eləmişəm, ben böyük zahmet eləmişəm. En azından bir de beni kucaklama ne hakkımdı. Sen uşağım var, geç bak oradan. Ha sen de benim uşağım sen al. Ha, harbiden bizi apar böyle ne, ilanlar olan yere salmaya mı? Daha ne? İlan nedir, ne ilan? Geç orada uşaqlarım var, geç bak. Onu kim deyir size, ne ilan? Haradadır ilanlar? Kim söyleyip onu sana? Bak, sana yalan danışıblar kızım. Anan ilanların yanında uşaq saxlamır. Hayır, deyirəm, yalvarıram. Lazım deyiz. Niye bakmadan attın, getdin bizi? Yine gelsin uşaq istemem. Haradan ne varsın? Ata ben ana bakıp indi de beni gel istiyorlar yine atamla anamla. Bak ana hansı sana aktarır. Sanki seni görmeye gelir. Bütün çetinliğe bakma seni görmeye gelir. Böyle anan səhv edibdir. Doğru deyirsən. Ama sen zaman gelecektir. Özün gəlib mənə deyəcəksən ki, xoş qədəm xala, məni anamla barışdır. Yenə də o qadın bu uşağın ayağından... Yəndə öyrəm xala, heç vaxt yəndə öyrəm. Üzr istəməyə gələr. Allah bağışlamasa belə, mən yenə onlardan əl çəkən deyiləm. Yenə arxanışa düşəcəm. Bir dəfə qucaqlayım, nə olar elə ki? Ay, şəhərdə. Thank you.
gördün artık. Ben bunu görsen gecenin bu saatinde özüm de Şemkir'e gedirəm yol üstə, senin balalarımla görüşdürdüm, verdiğim sözü tuttum ama məni elə gəlir ki sen zamana bırakmalısan bunu. Zamana. Biz günahkar axtarmırıq burada. Ama həqiqətən dəhşətli səhnə idi. Yəqin mən inanın mənə ki 5-ci gün gecə dünənə qədər mən o görüşün təsirindən çıxa bilmədim. Mən o uşağın bədənindəki yaraları, mən o uşağın qorxaq, o qızın qorxaq baxışlarını, qarşımızdakı 13 yaşlı uşağın 50 yaşındakı görkəmi, deyəcəyi sözü, hətta bir məqam oldu, o görmədi məni. Atasına dedi ki, bitirdik də, gedək. Musiqini azaldı. Lazımlı hisləri olur. O hisləri öldürmək olmaz. Təbii ki, hər birimiz bilir ki, ana yanlış edib. Amma çox əfsuslar olsun o hissi dəfələrlə içimdə keçirdərək deyirəm. Uşaqların ürəyində mərhəmət hissi ölüb. Yəni, bu övladlar yalnız sizin övladınız deyil, bunlar cəmiyyətindir. Cəmiyyətdə dəfələrlə onların bağışlamalı olduqları hadisələr olacaq, onların dostları olacaq, onlar özləri gələcəyin anasıdır, atasıdır və bu hissi artıq siz düzgün vurguladınız. Körpə uşağın başından tez böyüdülməsi, mərhəmət hissinin öldürülməsi o hansı mərhəməti görəcəkdi? Böyük fəsadlara təsəvvür edirsiniz, ögey ananın təzyiqi altında böyüyübdü. Böyüyən uşaqlar, bir də ki, yenə deyirəm, mən Pərvaniyə heç vaxt haqq qazandırmayacağım, amma atıya da burada çox şeylərdə haqq qazandırmadım. Birinci, sən ata kimi vəzifəndir ki, elə bir qəhrəmanlıq eləməmsən, sən evladına baxmaq sənin haqqındır. İndi bu qadın pisdir, amma sən baxmalısan da evladına. O çörək burundan gəlsin, nə bilim, verdiyim çörək sizi tutsun. Bunu başa düşdüm ki, bəlkə də fikirlərini izah eləyə bilmədi. Amma saxladığı uşaqlar budur. Heç nə yoxdur uşaqlarda. O qız yaşından o qədər böyük yerişi, oturuşu, duruşu, o qədər yaşından böyükdür ki. Hə, Aydın bəy, efirdə biz reklamlara ayrılanda Pərvanənin günahlandırırdınız. Bu səhnələrdən sonra necə? Günahlandırdınız mı? Əvvəl uşaqlardan başlayaq. Nə Pərvanə, nə onun ərim, keçmiş ərim məni o qədər də indi maraqlandırmır. Uşaqlar 100% fiziki və psixoloji istismara məruz qalıblar. Bu da cinayət faktoru. Yəni, qız uşağını görürsünüz, o həm döyülüb, həm də özünün iradəsindən asılı olmayaraq işə göndərilibsə, uşaq əməyinin istismarıdır. Bu bir. İkincisi, bu uşaqların ikisi də öyrədilib. 100% öyrədilib. Görürsünüz, psixoloji təsiri var. Siz birinci epizodda fikir versəydiniz, intervyu götürə-götürə, danışa-danışağına uşağın əllərini gördünüzmü? Mən elə bildim ki, arxada oturan biraz psixoloji, biraz da belə xəstədir, özünü elə apardı. Amma o, anasına toxunma istəyirdi. Diqqətlə izlədisə, o anasına toxunma istəyirdi, təmas istəyirdi, ana məhəbbətini 8 il görməmişdi və buna tam arzı idi, o toxunma istəyirdi, o alınmırdı, çünki atanın qorxusu vardı. Amma mən qayıdıram məntiqə, mən yenə də kişinin tərəfindəyəm, nə mənada kişinin tərəfindəyəm. Biz Pərvanə kimi xanımlara, qadınlara bu qədər dəyər veririk və bunlar get-gedə çoxalırlar. Fikir verin, Azərbaycan cəmiyyətində kişilərini atan qadınların sayı həddindən artıq çoxdur. Niyə artıq kişi eləyəsin ki, onu atmasın? Kişidə günah var, yaxşı var da. Kişi yaxşı baxsın da. Bizim babalarımız, bizim atalarımız deyildim ki, həm müharibədə, həm belə həyatda arvadlarının başına nə onlar açmamışdır. Həmən kişilər evdə ailəsinə, həyat yoldaşına qul kimi baxmayıbdır. Bəli, amma bir şey var. Hörmət eləyibdir. Bizim də babamız olub, bizim də atamız olub, ay Aydın bəy.
Biz bilirik də nə qədər üzr istəyirəm. Burada deməliyəm onu. Buna əsas verir ki, bu xanıma yaxşı baxmayıblar, bu evindən qaçmalıdır. Olmaz. Uşağını atmalıdır. Olmaz, bu ona əsas olmaz. Verir. Cəmiyyətin təməlini ailə institutu durur cəmiyyətin təməlində. Biz, bax, heç də yaxşı bu gənclərə, indi özünüz bilirsiniz vəziyyət nə yerdədir. Özünüz və bu bizim dırnaqarası qəhrəmanlarımız artıq nümunə kimi göstərilir. Mən nələr görürəm? Pərvanə heç vaxt Azərbaycan qadını üçün nə də pərvanə kimi qadınlar nümunə ola bilməz. Xoşqədəm xanımın verilişinə. Amma o zavallı bir baxın, qadındır. Biz ona iradəsiz yardım, bir qadındır. Bu bir sosial layihədir, bir humanitar layihədir. Biz ona kömək etmək üçün onu bəli. Dəvət eləmişik. Sizin kimi bir brend verilişə bu xanım çıxırsa, digərlərinə humanitar düşüncəyə təsir etməklə yanaşı, həm də psixoloji təsir edir. Və insanlar, gənclər xüsusən də fikirləşirlər ki, aha, bu iki bu qadın iki uşağını atıb, ərini atıb, ərinin üstünə iki uşağını atıb, gedib bir daha yaraşıqlısı tapıb, onunla evlənib. Sonra da mən bilən... Akibəti də görürlər də. Akibəti də görürlər ki, axırları bu cür. Atalar sözü var. Atalar sözü... Akibət göz qabağındadır. Atalar sözü nə deyir? Deyir ki, sonraki peşmançılığa fayda verməz. Elə bu verilişin böyüklüyü ondadır. Yaxşılığını göstərib, pisi də göstərib. Xoş gələn xanım, siz çox gözəl bilirsiniz ki, enerji itmir, enerji batmır, formasını dəyişir. Elə deyir onun qarşısına çıxır. O uşaqla onun günahı da onun qarşısına çıxır. O həmin enerji də onun günahının qabağına çıxır. Və Könül xanım, hər kəsin qabağına çıxacaq. Bəli. İbrət götürün, əziz gənclər, ailə qurmaq istəyənlər. Və bir məsələ də... Bax, o sən ibrət götürər və balalarını atıb sonuncu, getməz. Bu bəhddə sonuncu fikrimi... Xanımlar, sonuncu fikrimi bildirim. Yəni, bəli, cazən. O ki deyirsən, ey ibrət. İbrəti bu səhnədən götürsün. Niyə pərvanədən götürür? Mən sonuncu fikrimi bildirim. Evlənməmişdən əvvəl birincisi düşünün. İkincisi də bizdə, Xoşqədəm xanım, bəlkə də siz həmişə bunu deyirsiniz, biz də deyirik. Bəlkə də ayrılma mədəniyyətini təbliğ etmək lazımdır. Boşanma mədəniyyəti təbliğ etmək lazımdır. Bəli, bəli, bəli. Bu boşanma mədəniyyəti olsa ata ilə ana düşmən olmaz. Yəni, onun haqqı var. İndi olsun da məhkəməyə verib uşaqları ala bilər, görüşə bilər həftədə. Düzdürmü? Neçə dəfə istəyirsə görüşə bilər. Mən onu vurğulamaq istəyirdim onu ki, qadın və yani kişinin arasında münasibət bitə bilər. Bəli, amma qisas hissi kimin övladlarımızdan istifadə etməyək, heyif çıxmaq üçün övladlarımızdan istifadə etməyək. İndi bir çox ailələr elədir. O sənin üçün qadın kimin bitsə də onun anasıdır, onun atasıdır. Dəfələrlə bunun şahidi olmuşuq. Bu verilişdə də yəni övladdan qisas almaq üçün öz mənafeyini istifadə etmək üçün, heyfini çıxmaq üçün etməyir. Bu sizin düşündüyünüz kimi onlar düşünmürlər. Yəni bunu etmək olmaz, bunu təbliğ, bax bunu təbliğ etmək lazımdır. Valla, mən açıq sizə deyim, mən düşünürəm ki, həmən uşaqların alınması lazımdır o atadan. Çünki uşaq çox pis vəziyyətdəydi. Hətta mənə onlarla insan yazdı ki, pərvaniyə kömək eləyin, uşaqlar atanın əlindən alınsın. Çünki qıza çox böyük əzab veriblər. Mən indi üzü açıq şəkildə göstərmədim o görüntüləri. Çapıqlardan görünürdü. Və bir də qızın əgər diqqət etdinizsə, orada belə bir məqam oldu ki, qız deyir ki, axı məni döyməlidir. Deməli, o qədər buna tərqin eləyiblər ki, sən mütləq gətirməlisən, getməlisən, pul qazanmalısan, deyir, mən pis iş görəndə məni döyməlidir də anam. Niyə döyməlidir? Niyə söz deməməlidir? Deməli, buna o təziqi o şəkildə eləyiblər ki, artıq bu tərqin olunub buna və bu deyir ki, yox ey, nə olur olsun, bunlar haqlıdırlar. Amma Pərvanə, sən doğru yoldasan, o uşaqlar ondan alınmalıdır. O uşaqların psixoloji problemləri var. Yalvarıram, o qızın ümumiyyətlə psixoloji problemləri var. Mənə elə gəlir ki, oğlan hələ yaxşı vəziyyətdədir. Oğlan çünki atası hara getsə aparır, oğlan qoymur analığın yanında. Analıq qızın yanında qalır, hər bir əzabı analıq ona verir. Bunu bütün qonu qonşu, hamı icra hakimiyyəti belə bilir ki, o uşaq analıq pis gün verir. Mən getdim götürə bilmədim, vəkil tuta bilmədim. Yaxşı, icra hakimiyyəti bilirsən, nə yaxşı uşağı almır? Mənə çağırdılar, dedilər, uşağa pis gün verir, ayağına çəkiş vurur analığı, meşədə qoyun otarır, qıza çox pis günlər verirlər. Dedilər, gəl sən, oradan gəl bura, götürək verək sənə. Mən getdim, mənə dedilər ki, vəkil tut. Vəkil tut sənə kömək etsin. Mən vəkil dalıcan da yenə getdim məhkəmə idarəsində. Yenə tuta bilmədim. Pulum olmadı, gücüm çatmadı. Orada ki, həyat yoldaşın, keçmiş həyat yoldaşın bir söz dedi. Dedi, yanında olardın, onun saçlarını hörərdin, məktəbə özün aparardın, özün gətirərdin. Burada bir günahkar varsa, düzdür, mən yenə deyirəm, mən o atanı da ata kimi heç bəyənmədim. Amma bir günahkar varsa, o da sənsən.
Valla günahkar sensen. Sen vaxtında kızının yanında olsaydın, bak o bu vəziyyətə gəlməzdi. Onu saçını da özün hörərdin, məktəbə də özün aparardın, yanında da böyüdərdin. Bugün də gəlib bak bu divanda oturub bu sözləri eşitməzdin. Bizi qınayanlar o qədərdir. Şəxsən məni o qədər yazırlar ki, Nura xanım filan kəsin üstünə getmə. Amma bunu deməsəm də olmur axı. Mən başa düşürsünüz, mən başqalarının aqibətini bu cür görmək istəmirəm. Mən qadınlarımıza o cür yerə yıxılmaq, ayaq altına, o kişinin gülümsəməyi mənim gözümün. Uşağının qabağında diz çökmək. Diz çökmək. Bax, bunlar hamısı həqiqətən də. Bax, ana, bu bir göstər, baxınlar, baxsınlar, görsünlər. Aqibət budur, bax. Bax, bu aqibətin buyudur. Bunu geri əvvəlcədən fikirləşərdin. Bax, uşağını qoyub gedən anaların axırı bu cürdür. Bu cürdür. Və əslində, yəni, Ayəl Osman bəy, nəsə deyirdiniz? Buyurun, buyurun. Əvvələ salam deyirəm hər bizə. Təbii ki, mən mövzuya yenə qoşuldum. Hər bir halda anamız səhvdir, amma təbii ki, anı ilə də evladın arası bu qədər uçurum yaratmaq olmaz. Orada bir neçə məqama mən fikir verirəm. Birinci növbədə uşağın yaşını bilməməyə, sinifi neçə sinifdə oxumağını bilməməyə, heç də onu göstərmir ki, ata bu uşağa baxır. Yəni, bu uşağa ola bilsin, sığınacaq verə bilər. Uşağın orada bir cümləsini diqqət edirəm ki, uşaq ac qalmamaq üçün bir çıxış yol axtarır. Deyir ki, yəni, mən ac qalmamaq üçün gedib qoyunları otarmalıyam. Yəni, uşaq nə yaşadır ki, indidən... Öqey ana da məni döyməlidir. Bu nə yaşadır ki, indidən bu çörək qazanmanın yolunu axtarır, çıxışını axtarır. Bu dərsini oxumalıdır, dərsini bilməlidir. Üçüncü, orada nəyə qeyd edir? Yəni, ana məni vurmalıdır. Yəni, bu uşaq təbii ki, bir doğma anasına qayğı görə bilmir deyə, bir anın əvəzişi axtarır, anan əvəzişi görə bilmədiyinə görə, öz beynində qoyduğu ananın yerdə öcək ananı görür. Öcək ananı da nə desə bunu qəbullandır. Döyməyi belə görür, nə qədər rahatlıqla qəbul edir. Həm də ki, Əl Osman bəy, burada bir şey var. Uşaq oturur, fikirləşir, deyir, məni öz doğma anam atıb. Əgər bir başqa qadın, mənim doğma olmayan, mənə doğma olmayan bir qadın mənə baxırsa, o məni döysə də mən ona dözməliyəm. Bəli. Bir də burada bir məqam var ki, orada biz atıya o halda haqq qazandırardıq ki, öz böyüklüyünü göstərərdi ki, ana evladla görüşməyə gəldiyi halda bir deyə bilərdi ki, qızım, bu sənin anandır, bir qucaqlaş, sarıl. Bəlkə də bir cümləni işlətsəydi, biz ona bir növ haqq qazandıra bilərdi. Amma nə deyir? Deyir, anan gəlib səndən üzr istəmək. Nəsə belə bir cümlə işlədir. Yəni, bu da təbii ki, bir növ atıya bizim əsla haqq qazandırmamızı icazə vermir. Hər halda Pərvanə, orada bir dənə də söz söylədi uşaq ki, get o bir uşaq, ilanların içərisində saxladığın o bir uşaqlarına bax. Sən o iki uşağı harada saxlayırsan? Mən kiraya qalıram burada, bibim yanımda. İlanların içərisində, ilanların içərisində. Yox. Mən... Bəs o uşaq hardan o sözü bilmirəm. Sənə dedi? Mən onu bilmədim. Kim ona deyə bilər ki, əgər sən həqiqətən elə bir vəziyyətdə yerdə qalmırsansa? Yox. Kim o uşağa? Sən onu eşitdin də, hətta dedin ki, o nə ilanlardı, sənə kim bu sözü deyib? Kim? Valideynləri deyir, öyrənir. Ona yəqin elə deyiblər ki, o birdən gəlb mənə görüşər, istinər. Yaxşı, Pərvanə, səhnəni gördün. Hər şey aydındır. Bundan sonra nə planlaşdırırsın? Mən sizdən xahiş edirəm. Mən bura sizi deyib gəlmişəm, sizə inanıb gəlmişəm. Mən ümidim bir Allaha bir dəstədir. Sizdən xahiş edirəm. Oğlanı gücüm çatmasa da qızı götürüm verin mən. Çünki qıza orada çox əzab verirlər, çox. Qız atası istəmir, evdə qoyur gedir, hər bir əzabı o görür. Hər bir, hətta analıq ona çörək götürəndə deyirdir, get filan işi gör, gəl sonra çörək ye. Hətta deyirlər, qonşulardan belə çörək dilənir bu, ac qalmamaq, yıxılmamaq üçün. Dəfələrlə o qızı küçədə acından yıxılan görənlər olubdur, yazıbdılar mənə. Eşitmisən mi bu barədə? Mən eşidib getmişdim onları götürməyə. Onların qonşu gəlin var, ondan mən hər gələndə ora bazarda olsa da mən onu görüb, ondan hal-xəbər almışam uşaqlar. Çünki yaxına buraxmayıblar məni. Hətta bir dəfə paltar da alıb, aparım, ona vermişəm, amma o gizli verib ki, güya kimsə verib, məni deməyib, götürməzlər deyə. Amma yaxın getməyə icazə verməyib. Amma ay Pərvanə, indi o iki uşağını da zülümlə saxlayırsan indi yanındakı. Bu qızı alıb harada baxacaqsan? Yanımda baxacam. Yeməyəcəm, yedirdəcəm. Axı, o birilərinə heç belə yedirtməyə nəsə tapmışsın. O birilərini belə zülümlə saxlayırsan. Tək başına, o kişi də səni qoyub getdi. O kişi də səni qoyub getdi, Pərvanə. O kişi ki, sən ailəni, uşaqlarını ona qurban vermişdin. Gördünmü ki, insan üçün ən önəmli ailədir. Kənarda insanlara çox, hətta burada sənə çox söz deyə bilinər. Amma ev, ailə, indi o kişi də səni atdı.
Necə baxacaqsan, bunları da aldın gətirdin? İşləyib baxacaq. Və kim garantiya verir ki, bu dördünü qoyub başqa birisi ilə də getməyəcək? Yox, heç vaxt. Mən artıq çəkdiyim əzabı bu 8 ildə çəkmişəm. Mən nələr çəkmişəm bir Allah. Pərvanə, bilirsən niyə sənə çoxları inanmır? Çünki sən o evdən də çıxanda əzabdan çıxmışdın, birinci evdən. Birinci evdən əzabdan çıxmışdın. Gedib Bakıya, bibimin yanına işləyib uşaqlarımı aparacam, onları bu əzabdan qurtaracam demişdin. Amma nə elədin? Elə qapının ağzındaca başqa birisi ilə ailə qurdun. O mənə dedi ki, mən götürəm. O mənə dedi ki, Zaksına kəbindən evlənək, mən uşaqları götürəcəm. Axı, heç bir saat deyildi sən uşaqlarından ayrılmışdın. Bir saat deyil, ayrılmamışdın, ayrıldığın uşaqları necə unudub tezər düşünə bilərdin? Uşaqların yanında olarkən o var idi. O var idi. Uşaqların yanında olarkən, ərinin yanında olarkən, sən başa düşürsən... Mən ondan sadəcə dedim ki, mənə bir... yol göstər, mən gedim bibimin yanına. Çünki mən heç yeri tanımırdım, bilmirdim. Sən öz dediyinə özün inana bilərsən. Biz yox. O, ola bilməz ki, bir gün içində səninlə razılaşdı və səninlə nigaha girmək istədi. Bu mümkün deyil. Bu, əvvəlcədən olan planlaşdırılmış bir işdir. Yəni, əvvəlcədən sizin ondan münasibətiniz olubdur. Bu, əvvəlcədən olubdur. Bu, sonradan ola bilməz. Baxın, bizim ulularından bir ifadəmiz vardır, müqəddəs ocaq. Evə, biz ailəyə müqəddəs ocaq kimi baxmış həmişə, düzdürmü? Kitab-ı Dədə Qorqudda da var, bizim folklorda da, nağıllarımızda da. Bəli, mən şəxsən, mən evimə kiminsə gəlməsini istəmirəm, nə də özüm kiminsə evinə getmə. Uşaqlarıma da, oğluma da demişəm. Qəti şəkildə kiminsə evinə getmə, kiminsə evə dəvət eləmə. Ev müqəddəs bir ocaqdır, qaladır. Sən o qalaya tanımadığın üçün. Çünki insan insanı tanıdıqca da görür, bəzən səhv elədi. Ona görə mən övladıma da demişəm. Mümkün deyil, olmaz. Ocağın müqəddəsini anlamadıq. Bir o qədər də belə problemlər olacaq. Xoşqədəm xanım, nə qədər belə ailələr var indi? Nə qədər, niyə belə olur? Mən Xoşqədəm xanım, yadıma düşmüşkən bir şey deyim. Mən həqiqətən də bunu yenə deyirəm. Sizin bir insanın bu verilişdə görmüşəm, axıra qədər getməyiniz. Yəni, bura gələn insanların sona qədər yanında olmanız. Bu, məni həqiqətən də çox sevindirir. Mən nə qədər Pərvanəni qınasam da, amma bir qadın kimi onun vəziyyətinə üzülürəm. Çünki mən də qadınam. Və mən verilişlərin birində olmuşdu. Yəni, başqa bir... Mən bir qadının bu vəziyyətdə olduğunu görmüşdüm. O da evini tərk edib, o da evindən çıxıb, o da uşağınla ikinci ərə gedib, bir uşağını götürmüşdü, bir uşağı qalmışdı. Və yanvar ayında, yanvar o dedi, söz verməyin. Mən o uşağın necə əyət yalan küçədə qalmağı şahidi oldu. Vallahi, dəhşət, dəhşət. Yəni, yaxşı, yaxşı Pərvanə. İkinci həyat yoldaşı, amma indi Xəzər Xəbərə ayrılır, Xəzər Xəbərdən sonra davam edəcək. Turanə ər evinə qayıtdı mı? Çəkiliş eləmək. Yox, indi... Yox. O da səhv elədi, siz də səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Hamı kimi yaxşı istəyərdim olsun hər şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll edək. Az sonra sən axtarıram da. Turanə ilə bilirsiniz ki, Şəmkirə də getdik. Yəni, nələr oldu, nələr yaşandı? Deyə bilmərəm. Deyin bilək. Yox, mən axı öyrəşmişəm, az sonra. Yaxşı. Mən onu deyə bilmərəm. Qoyun, hər kəs... İzləsinlər və biraz öncə Könül xanım dedi, ibrətli elə götürüləcək buradakı o uşaqların, atanın daha doğrusu, gülüşüdür. Uşaqlarına o dediyi haram olsun, buradan geçsəz. İndi Turaniyənin həyatı da elə bir talidir ki, elə bir həyatdır ki, orada baxan tamaşaçı, xüsusilə də gənc qızlar, gənc ailələr, uşaq sahibi olanlar nə isə götürməlidir. Ona görə izləyin. O, deməli, məlumatı da verəcəyik və qeyd edeyim ki, bir onu bilirəm ki, mən yaxşı yemək yedim orada.
İndi o qaynana verdi, o qonaqlığı yoxsa? Yox, yox, qaynana, qaynana. Qaynan, sağ olsun, yenə qaynana. İlk dəfə idi ki, Qarabağdan çıxdıqdan sonra mən bir toyuq çığırtması deyirlər. Bizim Qarabağlılarda bu xüsusi, özəl belə bir şeydir. Yəni bu, məsələn, biz soğanla onu qızardır. Yox, pomidor yoxdur. O yoxdur, o zənginandadır. O bizə yoxdur. Təsəvvür edin də, pomidor, deməli, toyuq, kartof və soğan. Dəhşət. O qədər ləzzətli idi ki, o, mən həyatımda ilk dəfə kiminsə evində oturdum, yemək yedim. Həyatımda ilk dəfə. Yəni, turanə ola bilər orada, belə deyə, heç... Turanəni bitirdiniz evinə. Xoşqədəm xanım. Ona görə orada hər şey məncə rahat olub. Bilirsiniz nə tərif? O, olmayacaq turanı, burada bu işdə ən çox uduzan turanı olacaq. Mən sizə bir şey deyim də. Turanənin məhkəməyə müraciət etdiyi təqdirdə, yəni, o aliment ala bilər, başqa bir uşağına görüşə bilər, amma isti ocaq ala bilməyəcək. Doğru. Mən bunu demək istəyirəm, xoş gəlmişəm. İsti ocaq yəni, isti ocağı məhkəmi ilə ala bilməyəcək. Yəni, uşağı da bir müddət sonra gələ bilər, dərk eləyə bilər. Sonra hər şey yenidən ailə də qura bilər. O ailə ona ev də verə bilər. Amma doğru deyirsiniz, o isti ocaq ki var, ha? Olmayacaq. O isti ocaq, mən biraz öncə efir elə başlayanda dedim ki, mən bütün xanımlara, bəylərə arzuladığım bircə arzu var ki, onlar bütöv ailə kimi olsunlar. Övladlara tərbiyədə ata da, ana da bərabər yürüsünlər. Çünki nə inirsiniz elə, mən sizə bir... Tək övlad böyüdən, tək başına övlad böyüdən bir ana kimi deyirəm. Yarımçıq olur. Yarımçıq olur. Nə inirsən elə, dünyanı versən belə, yarımçıqdır. İndi pərvanə. Tamam, uşaqlar səni istəmədi. Bundan sonra məndən nə istəyirsən? İkinci həyat yoldaşını? Alimenti vermir ona kömək. Necə? Alimenti vermir, ona kömək etməyiz istəyirəm. Məhkəmənin qərarı varmı? Var, qərarı çıxıb. Aydan nə qədər aliment verməlidir? 100 neçə manat idi, mən 100 manat versin dedim. Niyə elə dedin ki? Niyə 100 manat versin ki? Çünki verməzdi də ona görə. Məhkəmə qərardan neçə manat çıxarıbdı? 100 neçə manat idi, dəqiq yadımda. Bəs salam da, yəni, iki uşaqdır. Hərəsini olmalıdır, nə o? Hərəsini. 130 manat. Bilməm, elə deyəsin, mən dedim, heç olmasa 100 manat bet versin. Amma 4 ildə heç 1 manat bet versin. 4 ildə 1 manat bet versin. 1 manat bet verməyib. Yaxşı, bu adı sən, mən anlaya bilmirəm. İcraçılar? İcraçıya zəng vuram, telefonumu götürmədi. Zəng vuram, telefonumu götürmədi. Getdim özüm yol pulu nisiyə borç tapıb, getdim ora. Getdi, axtarışlardır, axtarıq, tapa bilmiş. Yəni, 4 ildir Balakəndə, Azərbaycanda yaşayan elçini tapmaq çətindir. Bugün səhər-səhər mən bir də yığdım həmən icraçını. Dedim ki, mən daha xoş qədəm xanıma vermişəm. Dedim, onun şəkili varsa atın mənə, mən onu efirə, o yaxşılığı bet edin ki, efirə verməyə şəkil yoxdur. Yox, onun atmasına lazım deyil, biz onun şəkilini... Dedi ki, atasının evinə getmişik, atası deyir ki, elə oğlum olunca olmayaydı, o günə, o gəlinə çox pis günlər verib, o yaxşı gəlinə... Mən anlaya bilmirəm, bu necə ola bilər ki, 4 ildir məhkəmə qərar çıxarıbdır, amma icraçı bunu yerinə yetirmir. Hə, icraçı baxmadı, mənim işimə baxmadılar. Yaxşı, bunun bir cəzası varmı ki, əgər, yaxşı, tamam, məhkəmə qərar çıxartdı. Əgər bunu yerinə yetirmirsə, icraçılar, belə deyək, məsuliyyətsizdirsə, məsuliyyətsizlik eləyirsə, o zaman bunun, yəni, qanunla cəzası nədir? İcra haqqında qanuna görə icraçının hərəkətsizliyinə şikayət vermək hüququ var. Elə qanun icraçının başına buraxmıyor, baxın. İcra haqqında qanunda konkret yazır ki, icraçı, icrasında olan icra işi ilə bağlı hərəkətsizlik etdikdə necə ki, deyirsiniz, 4 il ola bilməz qətnamə. Amma mən hesab edirəm ki, o yəqin ki, sorğular verib əmlakı ilə bağlı. 4 il? Hə, adətən olur və axtarış verib. Burada icraçıdan çox saha müvəkkillərinin mən
qınamaq istəyərdim Xoşqədəm xanım. Bilirsiniz nədir? İcraçının o hüququ yoxdur getsin, axtarışda olan şəxsi tutub getsin. O hüquq sahə müvəkkillərində. Üstündə kim deyəməlidir? Kim müraciət eləməlidir? Təbii ki, o məktubu yazıbsa, hə, sözsüz ki, təbii ki icranın da icra vərəqənin də icrasına nəzarəti qətnaməni çıxardan məhkəmə nəzarət eləməlidir. Amma indi baxın, icraçı bütün hərəkətlər eləyir, göndərir. Mənim də icraatım da olub. Afşeronda, Afşeron rayonunda, mən bunu deyəcəm, mənə məktub yazıbdı bir xanım. Deməli, bir qadın, tanıdığı bir qadın, qadını aldadı, pul alıbdı. Ondan sonra icraçı, deməli, məhkəmə də qərar çıxarıbdı, qadını haqlı çıxarıb. İndi bu qadın pulu verməlidir. İcraçı deyir ki, deyir, neçə dəfə getmişəm, deyir, icraçının yanına. Dedim, axırı gəlib mənə şikayət edib. Deyirəm, nə dedi sənə? Deyir, dedi ki, siz ona bata bilməzsiniz, heç mən də bata bilmərəm. Yox, o sözdür. O sözdür, qanun qarşılamı bərabərdir. Əgər qatnama çıxıbsa, icra olunmalıdır. İcra olunmursa, inzibati məsuliyyəti var. Deməli, əgər qəsdən yayınırsa, cinayət məsuliyyəti var. Deyirəm, bəlkə orada bir maraq var ki, bax, məsələn, elə adicə mən indi çəkdim də, indi hələ Balakəni bilmirəm, Abşeron rayonundan ad çəkdim ki, yəni adam deyibdir ki, mən icraçı, axı məhkəmənin qərarı əlindədir, gedib bunu icra etdirməlidir. O orada kimin güclü, kimin gücsüz, kimi tapşırıb, kimi tapşırmayıb, bu işlə məşğul deyil. Adam lazımdır ki, vəkilə müraciət eləsin, vəkil bu işinə məşğul olsun. Xoşqədəm xanım, bilirsiniz, mən bəzən vətəndaşlarımıza deyirəm ki, həkimsiz özün özünü müalicə eləməyin, əməliyyat eləməyin, vəkilsiz hüquqi məsələni araşdırman kimi bir şeydir. Vəkilsiz mümkün deyil, sən vəkilə müraciət elə, qoy vəkil, bax görürsünüz, icraçı deyirsiniz, tədbir görmür və icraçının hərəkətinə şikayət vermək hüququ var axı, vermir. Tərəf də bilmir axı, qanunu bilmir. Pərvanə, sənin məsələni həyat yoldaşının, deməli, yerinin müəyyən edilməsi ilə bağlı biz də müraciət etmişik bəzi yerlərə, bəzi orqanlara. Vəkil artıq, deməli, mən rica etmişəm ki, sizin işinizlə də Emin müəllimə müraciət elədim. Emin müəllim dedi ki, mən sorğuları göndərirəm, kömək edərəm. O aliment, o 4 il ödəməlidir sənə. Çünki o sənin həyatını məhv eləyibdir. O adam sənin həyatını məhv eləyibdir, sənin yuvanı dağıdıbdır və eyni zamanda iki uşağı sənin üstünə atıb yoxa çıxıbdır. Bir ata 4 ildə bir dəfə uşağı ilə maraqlanmamaq nə deməkdir? Yəni, ürəyimdə barışmaq niyyəti ilə də getdim ki, bir gecə də qaldım onlarda. Səhəri mənə dedi ki, bir də uşaqları gətir, bura gəlməyərsən. Özü belə çıxır ki, başqa qadınla yaşayır. Bilmirəm, orada heç kəs amma yox idi. Mən getdim, qaynanam, qaynatam, eltim, hamısı oradaydılar. Yaxşı, bəs o evin, indi bax, sonra deyirlər ki, niyə efirə gəldilər? Mən axı efirdən deyirəm ki, sizin üstünüzə gəlininiz gəlibsə, oğlunuz gəlibsə, siz çalışın ki, bunu özünüz həll eləyin. Həll eləyə bilmirsənsə gələcək. Yəni, bax, sən getdin o qaynatanın yana. Düz deyə elə şeylər var ki, onları həll eləmək olmur. Elə Allah, gecə günü sizə bir dua edirəm. Allah qarşınıza xeyirli övladlar çıxartsın. Allah övladlarınızın, övladlarımızın ətrafındakı pis insanları, pis dostları, onların ətrafından uzaq tutsun. Uzaq tutmasa da sizlər, siz həmən o pis insanları ifşa etmək, lazım olarsa balanız üçün ölümə belə getməkdən çəkinməyin. Mən bir ana kimi belə düşünürəm. Mənim övladıma yaxınlaşanı ölümə qədər gedərəm. Siz də, yəni belə övladlar da var. Belə övladlar da var ki, yəni deyir ki, sən kimsən, ey mənim işimə qarışırsan, mən bu xanımı istəmirəm, uşağı da gətirmə. Atası... Yetərincə pərvanəni mən də içində olmağa günahlandıran və günahkardır. Bu öz yerində. Amma bundan sonra pərvanəyə ən azından dəstək olmalıyıq ki, bəs o bilir ki, uşağın aqibəti necə olsun? Bəs mən onu deyirəm də. Ona kömək etmək lazım. Ona görə də bu iş axıra qədər getmək lazım. Kirakeş evdən çıxartdı. Niyə verişə çıxmışam deyə dedi, evdən çıxdı. Necə? Evdən çıxdı, mən qonşuda qalıram. Səni evdən çıxartdılar? O evdə qalmamaq, budur insanlıq. Mən kömək istəyirəm, mən əlatsız qalmışam, 2 ay evin pulunu verə bilmədim. Dedi, sən artıq verilişə çıxmışsan, evimi tərk elə. Yox, bax, burada bir şey deyin, 2 ay evin pulunu verə bilmədim. O sənə verilişə görə yox, qızım, sən Aybəniz kimi danışdın, Ondan keçirdi, keçdi, 2 ay evin pulunu verə bilmədim, keçdi.
Mən verilişə çıxdım. Mən səhər dedi ki, çıx. Qonşular da dedi ki, niyə görə çıxarsan bunu? Səbəbi nədir də? Görsən iki dənə uşaqla xəstə, şəkər xəstəsi olan bir-birinə, bibimə də mən baxıram. Heç yerdən də gəlir yerimiz yoxdur. Heç yerdən, ya sosial, heç nə. Dedi, bəs bunlar heç yeməyə çörək tapmır. Bunun işi də yoxdur. Sən bunu niyə çıxarsan? Dedi, o verilişə çıxıb ona görə. Vallahi köçdən azan qarıya bu da azdır. Yəni köç gedib, qarı azıb dönüb dərə yuxarı. Ona görə bu da azdır. Bilirsiniz, mən bu mövzundan danışmayacağım. Bilirsiniz, keçən dəfə demişim, bu adam mənim mövzum deyil. Mən danışamaram. Amma gördünüz dayana bilmədim. Amma, yox, mən başqa şeydən danışıram. Deyəcəyən elə bundan danışırsan da. Amma bir şey deyim sizə də, xoş gəlin xanım. O şey ki, fundamentdən əyri gəlib, onu düzəltmək olmaz. Sonradan əyləni düzəltmək olur. Amma dibindən əyri çıxıbsa, o mümkün deyil, o dibindən kəsilməlidir. Amma dibindən əyri çıxan evdə, bu kirayədə evdən çıxartmaq nə deməkdir? Xoş gəlin xanım, məni danışdırmayın da, xayiş edirəm. Sağlıq. Kirayəşin istəmir ki, problemli adam onun evində qalsın. Qalmışam. Necə? 3 il. 3 ildə orada qalmışam. 3 ildə mən o evdə qalmışam. Orada mən heç səsim belə çıxmıyor. Körpə bəs balası. Bir şey var. Kirayəşin 3 il onu saxlayıb. Bir dəqiqə, xayiş eləm. 3 il onu saxlayıb, 2 ayında ev pulunu bağışlayıb ki, pandemiyadır, kətinli uşaqlarladır. Amma indi ekranlara çıxıb, görür ki, bu problemli ailədir. Sabah o ər gəlsə, nəyəsə eləsə, onun evində o hadisə baş verəcək. O bilirdi. Neyə elə, o ər elə gəlib çıxandırsa, niyə qaçıb gizlənir? Problemli ailədir. Ər gəldi də birdən, niyə çıxmırsan verilişə zələ, bizim mentalitetdə maraqı bu. Ay qardaş, ər yoxdur, içibdir. Həmin o həyat yollaşı, ya birinci, ya ikinci, fərqi yoxdur. Birincini də gördün, heç o da gəlsidir. Konflikt yaratsa ev sahibi fikirləşəcək ki, niyə hulmaq orqanan əndə olmaq. Mən insanlıqdan danışdım ki, bir qadın, iki uşaqla, xəstə bibisi ilə nə qədər günahkarda, nə qədər pis olsa bir insanlıq var da. Əgər bunu bugün iki uşaqla çölə atan adamı nə olur olsun. Yox, adam iki ayın pulunu bağışlayıb ona. Bu düzgün fikir deyil. İki ayın pulunu bağış O prinsipdən çölə atın. Bu, indi bununla çox mübahisə eləmir, amma mən bir şey deyim. Siz deyirdiniz ki, gəlin uşaqları alay, eləmi? Deməli, şəkər xəstəsi olan bibisi, özü işsiz. İki dəfə ərə gedib. Məncə, qanunvericidə də var da, ikinci dəfə ərə gedən birinci ərdən aliment ala bilməz. Elə deyilmi, Tarim əlim? Belə bir şey var? Bilirsiniz. Var belə bir şey, ya yoxdur. Bilirsiniz, nətəri? Əvvəla, o uşağı aliment tələb eləmək üçün sənin doğrudan da hüququn olmalıdır. Hələ uşağı görsənə verirlərmi ki, sən aliment tələb eləyəsən? Bu məsələ bundan irəl gəlir. İkincisi, övladlığa verilibsə aliment tələb eləyə bilməz. O ərə gedibsə, uşaqlar ərə getdiyinin uşağı deyilsə aliment tələb eləyə bilər. Aydındır mı? Yəni, amma o uşaqlar, o dediyiniz bu uşaqlar, o kişiyə övladlığa verirlərsə, onda... O, birinci kişinin vəzifəsi deyil, ona aliment versin. İkincisi, deyirsiniz ki, uşaqları alacaq. Bu mümkün deyil. Bu mümkün deyil. Uşaqlar nikah pozularkən, uşaqlar kimin yanında qalması məsələsi müzakirə olunarkən, tərəflərin maddi və s. o cümlədən əxlaqı və s. digər keyfiyyətləri nəzərə alınır. O cümlədən uşaqların fikri nəzərə alınır. Bu məsələdə mən vəkil olaraq heç bir perspektiv görmürəm. Məsəl üçün, bir müştəri olaraq üstümə gəlsin, mən götürmərəm bu işi. Çünki perspektivi yoxdur bu işin. Amma o qızın durumunu gördünüz siz. Bilirsiniz, özü yıxılan ağlamaz. Qızın uşağın durumunu gördünüz. Özü yıxılan ağlamaz. O ayrı bir məsələdir ki, özü yıxılan ağlamaz. Qadın xanım, qadın alım. Mən kətdə olanda mənim dizim hələ ayağım bundan betər idi. İndi bizi dədəmizdən, nənəmizdən alsına versinə başqasını. Elə ki, baş quzuda otarırdıq, daşda, inəkdə otarırdıq, danada otarırdıq, kitabda əlimizdə oxuyurduq, iki institut qutarırdıq. Belə şey olar. Elə kimin ki, dizi yaralanıb, alıq verir başqa. Bu, deyir ki, acın nəyi var yalavıca nə versin? Bu, hələ iki uşağı saxlaya bilmir. Biz onu da alaq, gün kimi yaşayışları var, evləri var, işləri var, süd içir, qatıq yer, heyvan kəsir, heyvan yer. Tahir Məli. Eləməyin. Tahir Məli, o uşağı alar, o qız ac qalmamışı gedib qonşudan çörək dilənib yiyir. Bir dəqiqə.
Bir dəqiqə, xahiş edirəm. Əgər deyirsiniz, bayaq uşaq gedib quzu otarır, niyə ata gedib otarır? Ata nalbətdir, at nallayır, pul qazanır Tahir məlim, evə. O yaşda bir uşağın, qız uşağının, Xoşqadım xanım, mən 4-5 yaşımdan, 4-5 oğlanlarla meşəyə qoyun otarmasının getməsinin əleyhinədir bu xanım. Xoşqadım xanım, mən deyirim, bizdə kənddə uşaqlar 5-ci sinifdə, 4-cü sinifdə çöldə bir yabanda olmuşuq. Biz krallar kimi yaşamadık. Siz neçə il əvvəl olmuşsunuz? Nə əlaqəsi var? Çox əlaqəsi var, Tahir mənim. Əlaqə çoxdur. Əlaqə çoxdur. Kətdə yaşayan quzu otaracaq. O aydındır. Amma əlaqə sizin dediyiniz əlaqə çoxdur. Bəli, əlaqə o olub ki... Heç vaxtı bir kişi gəlib, başqasının evinə gedib, sonra həyat yoldaşı, o dost dediyi insan həyat yoldaşından ayrılandan sonra gedib onun həyat yoldaşı ilə bizim zamanımızda ailə qurmadır. Mən bu barədə mülahizələrimi keçən verilişinizdə demişəm. Həbət salam, ona görə mən sizin fikrinizdə razı deyiləm. Razı deyiləm siz bu fikirdə şəxsən. Yanlışsınız, bu uşağı bu vəziyyətə salmaq, bu cinayətdir, bu uşağa psixoloji təsirdir, uşaq əməyinin istismarıdır. Uşaq öz evini danasını otarır, bu cinayətli istismardır. Bəlkə qonşunun uşağı gəlib otaracaq, yaxşı da bir də. Neysə? Sən özün də kətdə böyümüşsən, xahiş edirəm. Heç kimi mal eyvanı qonşu gəlib otarmı? Xahiş edirəm, qarışdırmayın. 50-ci illərdə mənim babam 12 yaşlı nənəmə evlənib. Amma o cinayət deyilir. Bir sözdə isə evlənə bilərdir biz buna. 12 xanımı dəstəkləyir. Amma Tahir mən, burada sizdən başqa olan 3 ekspert heç biri xanımın elədiyini dəstəkləmədi. Biz, bəli, cümləmizin əvvəlində vurguladıq. Amma o demək deyil ki, ondan sonra baş verən yanlışları biz dəstəkləməliyik. Yox, bəli, xanım böyük yanlış edib. Amma ondan sonra baş verən yanlışları biz necə dəstəkləyək? Siz hal-hazırda qorxursunuz ki, dəstəkləyirsiniz və el oba sizi qınayar. Mən, xanım, sizin xəbəriniz yoxdur, xahiş edirəm. Siz keçən verilişə gəlib baxarınız, 5-ci günü verilişinə. Yox, bunu dinlədim, mən sizi dinlədim və analiz etdim. Siz 5-ci günü verilişinə baxın, mənim limitim qutarıb bu mövzuda deməkdən. Qutarıb, sözüm qutarıb. Burada artıq söz yoxdur. Bu məsələ sözünə həll olunası deyil. Aydındır, aydındır. Gəlin Pərvanənin məsələsini çox uzatmayaq. Sadəcə olaraq Pərvanə alimentinin alınmasıdır, o kişinin üzə çıxarılmasını. Mən icraçıya söz verirəm ki, elçini tapıb çıxaracaq. Hə, mən ona söz verirəm ki, elçini tapıb çıxaracaq. Elçin bugün zəng eləyəcək. Yox, artıq tapmışıq. Artıq tapmışıq, elçini tapmışıq. Yeri də bilirik ki, haradadır. Yox, Tahir mənim, 2 gündür tapmışıq. Sadəcə... Sizdə bu müəmmalı olardı. Nəysə, baş sponsorumuz Medeira Hospitalına təşəkkür edək. Göyşöv Bahadur Babaoğlu, Zəbra rayon Böyük Mərcanlı kənd sakini. Arığı məndə bir nahiyəmdə sağa və sola vururdu, ancaq sağ qudumdan baş barmağım keyib sizin yanınıza gələnə qədər mən çəkdiyimi heç kim arzulamıram. Mənim kimi xəstələr çoxdur. Mən onlara nəyə deməksəm, heç nədən çəkinmədən, qorxmadan gəlsinlər, canlarını qutarsınlar. Görmüşdüm sizi televizor vasitəsilə, ancaq sizi canlı görəndə mənim ağrılarım getdi, nəinkin əməliyyatda. Mən bugünlərsi özümü deyərəm ki, təzə doğulmamışamsa da, elə bir 20 yaşda, 25 yaşda zaman bilirəm. Dəhşət, təşəkkür edirəm, təşəkkür edirəm Əl-Osman Qədimbəyliyə. Digər bir sponsorumuz nömrə 1 laboratoriyadır. Qeyd edim ki, ən doğru, ən düzgün analizlərin cavabını istəyirsinizsə, rahat şəkildə nömrə 1 laboratoriyaya gedə bilərsiniz. Qiymətlər 50% ucuzdur və qeyd edim ki, nəticəni aldıqdan sonra istənilən yerinə müqayisə etdirə bilərsiniz. Ezel yuyucu vasitələrdir digər bir sponsorumuz. Qeyd edim ki, Türkiyə deməli yuyucu və adından da göründüyü kimi Türkiyə məhsuludur. Və qeyd edim ki, əziz xanımlarımız ətirlidir, paltarda ləkə saxlamır, paltar yuyanızın belə qayğısına qalır, əzəl yuyucu tozları müxtəlif ölçülərdə və büdcənizə uyğun bütün marketlərdən əldə edə bilərsiniz. Narınşah Psixologiya Mərkəzidir digər bir sponsorumuz. Qeyd edim ki, bugünlərdə karantin dönəmi olmasına baxmayaraq, Narınşah Psixologiya Mərkəzində bütün mütəxəssislər iş başındadır, müraciət edə bilərsiniz. Əgər uşağınızın itkində gerilik varsa, hər şey ağzına aparıb yeməyə çalışırsa, göz kontaktı
bağlantı qurmursa, ünsiyyətdən qaçırsa, səbəbsiz yerə ağlayır və gülürsə, Narınşa Psixologiya Mərkəzinə övladınızı aparıb autizm şiddətinin ölçülməsi testindən keçirə bilərsiniz. Saro çaylarıdır digər bir sponsorumuz. Dadlı, ləzzətli, keyfiyyətli, Şri Lankada qablaşdırılıb gətirilən heç bir qarışımı yoxdur. Yaşlı insanlar məni dinləyirlərsə, lütfən məni eşidin və bol-bol maye için bu günlərdə bu virustan qorunmağın bir yolu da bol-bol isti. Su içmək, maye içmək, bəzi yaşlı insanlarımız var. Bu su içə bilmirlər, mütləq gedirsiniz marketlərə, alırsınız Saro çaylarını və içirsiniz. Evrolux-a təşəkkür edim. Qeyd edim ki, bu günlərdə çox gözəl bir deməli, həftənin məhsulu kampaniyası davam edir. TV, paltar, yuyam, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlə sizə təklif edilir. Bəzi məhsullarda indirim hətta 40% çatır. Buna əlavə olaraq məhsul dəyərinin 5% dəyərində də bonus qazanırsınız. Nevroloq Jalə Qarayevadır bizim digər bir sponsorumuz. Bəli, karantin dönəmidir, amma Jalə xanım iş başındadır. Çünki bu günlərdə ən çox ehtiyacı olan bir doktordur ki, hamımızın ehtiyacı var. Bu günlərdə depressiya, təşviş, həyəcan, panik atak, baş ağrıları, migren, baş gicəllənmələri, yaddaş yuxu problemləri, epilepsiya. Bax, bu kimi problemləriniz varsa, Jalə xanım, bax, bu saat belə işdədir. 050-363-1002-yə zəng edib Jalə xanımın qəbuluna yazıla bilərsiniz. O cümlədən ağız üç çənə cərrahi implantoloq Sənan Xankişiyev. Qeyd edim ki, dişinizlə bağlı hər hansı bir probleminiz varsa müraciət edə bilərsiniz. Alqoloq ağrı həkimi Vüsal Eyvazova təşəkkür edək. Əgər xronikləşmiş səbəbi bilinməyən hər hansı bir ağrınız varsa Vüsal Eyvazova müraciət edə bilərsiniz. Uzman roloq androloq Bəxtiyar Hüseynova təşəkkür edək. İş başındadır, karantindir, bəli, amma iş başındadır. Böyrək daşlarından əziyyət çəkənlər, uroloji, androloji problemi olan istər, deməli, uşaqlar, kişilər, qadınlarda rahat şəkildə, elə bax bu dəqiqə, 055-694-4050-yə zəng edib gedə bilərsiniz. Aytən Səfərovaya təşəkkür edirəm. Regionun ən böyük sonsuzluq mərkəzidir, bilirsiniz. Və əgər 10 il, 15 il, 20 il uşağınız olmursa, Aytən xanım iş başındadır bu günlərdə. 050-455-82-82-yə zəng edib yanına gedə bilərsiniz. O cümlədən Cahid Şahbazov, bizim dəyərli göz doktorumuz, nömrə birimiz. Qeyd edeyim ki, əgər gözünüzdə hər hansı əməliyyat üçün bir problem varsa, məsələn, çəp gözlüktür, kataraktadır, eynəklərdən xilas olmadı, mirvari suyu və s. Siz elə bax bu dəqiqə Cahid Şahbazova zəng edə bilərsiniz. Qiymətlər 50% ucuz. Növbə gözləmədən yazılacaqsınız və karantin dönəmi olmasına baxmayaraq Cahid Şahbazov bütün komandasıyla sizin xidmətinizdədir. Bir araşdırması var idi sən axtarıramın. 2011-ci ildən elə mi Hacı xanım? Mikrofonu götürün. Bəli. İtkin düşən qardaşı Natiqin axtarışına çıxdı. Natiqin həyat yoldaşı Elmira xanım və qızı buradadır. Hər ikisini studiyaya dəvət edirəm. Gəlin, buyurun, əyləşin orada. Gəlin, xatırlayaq Hacı xanımı illər öncəyə dönür, yəzi tamaşaçılar. İllər öncəyə, izləyək. Yuxa çıxmışdın, neçənci ildə? Axırıncı dəfə 2007-də gəlib qayıdıb. 2007-ci ildə gələndə bunun ailəsinə bir problemi var idi? Xeyr. Heç bir problemi yox idi? Heç bir problemi. Ailəsi ilə olub burada. Ailəsi ilə də birlikdə qayıdıb. Axırıncı zəngi sizə nə vaxt oldu? Zəng də olmuyordu bizə. Elə, elə gəldi bura, burada? 2007-nin də yeni ildə bizdə olubdu də, rayonda. Aha. Bir də kənddə yaşayır qardaşım bu orada. Şimdi oradan çıxandan sonra biz ancaq bir müddət keçəndən sonra mənim qardaşım ona zəhv vurdu. Mənə dedi, zəhv çatmır da Natiqə. Sonra bir az keçəndən sonra bu Novruz bayramı ərəfələri biz eşitdik ki, yoldaşı buradadır, Bakıda qayıdıblar. Yoldaşı gəlib, amma özü yox. Özü yoxdur, heç ona qədər məlumatımız olmayıb. Prosto burdan onlar bir get dediyində biz bilə bilməzdik ki, nəsə olubdur.
Onun bir müddət keçəndən sonra öz qızı gəlib açıb, bu hadisəni sən də bizə danışıb. Öz, deməli, həyat yoldaşı gəldi bura, amma qardaşınızdan heç bir xəbər yoxdur. Və siz soruşdunuz onlardan, ki, bəs qardaşım hanı? Hə, pasiyan mənim qardaşım ələ sahilib, özü soruşur, deyib, Natiqə zəhmura sən çatmır da, deyib ki, başqa yeri gedib, malı aparırdı, o gedəndə də... Bunu həyat yoldaşı deyib? Bəli, Elmira deyibdir, həyat yoldaşı, mənim qardaşım Namiq onunla pasiyanın ələqə sahilib, Natiqə zəhm çatmır. Biz pasiyanla onunla ələqə saxlamışıq, danışmışıq özümüz. Qardaşlarım ikisi də onunla həmişə danışıb telefonla. Hacı xanım, qızları da verdilər kimə? Ədalətin bacısının oğluna. O adama ki, Elmira xanım, axırıncı dəfə Azərbaycana gələndə, bir, neçənci idi və sizi kim yola salmışdı Azərbaycana? Danışın, danışın, sizi eşidir tamaşaçı. 2007-də ədalət yola salıb. 2007-ci ildə ədalət yola saldı. Ədalət nə vaxt yoxa çıxmışdı, Hacı xanım? Mikrofon. Natiq, üzr istəyirəm. Natiq burada bura gəlib 2007-də. Axı siz bir yerdə demişdiniz ki, məni həyat yoldaşım yola salıbdır. Mən səhv. Bəli. Siz demişdiniz ki, məni Azərbaycana həyat yoldaşım yola saldı. Gəlməyimi razılığını Natiq dedi. Dedi ki, getməlisiniz. Getməlisiniz. Hə, getməlisiniz. Natiq haradaydı onda? Natiq? Hə, Natiq haradaydı sənə razılığı verib yola salanda? Natiq onda öldürülmüşdü. Yox. Niyə yalanla danışsın? Reklamlar ayrılır. Turanə ər evinə qayıtdı mı? Çəkiliş eləmək. Yox, indi... Yox. O da səhv elədi, siz də səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Hamı kimi yaxşı istəyərdim olsun hər şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll eləyək. Az sonra sən axtarıram da. Hacı xanım, Natiq həmən ildə yox idi artıq həyatda. Xeyr, xoşqədəm hamı. Gəlin, öncə Elmira xanımı dinləyək. Elmira xanım illər öncə, bax, indi burada oturub studiyamızda, illər öncə bizə bir müsahibə vermişdi. O zaman istəmirdi onun üzü görsənsin. Gəlin, izləyək. Həsənova Hacı xanım, Mirələm qızı, Bərdə rayonundan gəlmişəm. Axtarıram qardaşım Məmmədov Natiq Mirələm oğlunu. Qardaşım 20 ildən artıqdır, Tümendə yaşayır. Axırıncı dəfə onun gəlişi bizə Azərbaycana 2007-ci ildə oldu. Bir müddətdən sonra özü orada qalıb. Elmira dedi ki, bəli, Natiq qaldı Tümendə. Biz uşaqları da götürdük, gəldi Azərbaycana. Dedim, bəli, Natiq. Dedi, Natiq mala gedir. Mən qardaşım əlaqə saxladı, özümüz də bir neçə dəfə onun əlaqə saxladı. Bə dedi ki, Natiqə zəh vurur, Natiqə zəh çatmır. Bə Elmira, Natiq niyə bizə cavab vermir? Dedi, o mala gedəndə gec gəlir. Dedi, bir belə gec gəlmək olmazaq, o pasiyanı biz ondan zəhləşmişik. Bir müddətdən sonra gəlinimiz zəh vurdu ki, Elmira rayona gəlir uşaq, onu qarşılayın. Qardaşımın qızı Röya gəldi, dedi ki, bibi, mən əmimgilə getmək istəyirəm kəndə. Elmira xanım, bəli. Sizin evinizdə həmən gecə bir hadisə baş verir. Deməli, həyat yoldaşınız evdə söhbət edərkən, onun yanında olur ədalət, siz və qızlardan biri. Həmən gecə nə baş verdi? Birdən-birə, necə oldu ki, Natiq yoxa çıxdı? Bir dənə söz deyim ki, mən, heç, bu sözlərin heç biri uyğun gəlmir bu. Xanımın dediyi sözlərin heç biri düz deyil. Xoşqədəm xanım, mən suyun iç. Deyə bilərəm ki, biz gələndə, Natiq özü bizi yola salıb, Natiq. Yalan deyirsən, Sizin Natiq bizi yola salıb. Yəqin ki, Hacı xanım özü orada olub da. Özü olubsa, onda mən danışmayayım da, qoy özü danışsın. Danışın, yox, yox, siz danışın, biz sizi eşidirik. O uşağın o vaxtı olub 13 yaşı, o uşaq onlara elə söz deməyib. Deyirsiniz ki, Röyanın 13 yaşı vardı, Röyanın 15 yaşı vardı. Deyirsiniz ki, Röya o sözü deməyibdi. Var Röyanın səs yazması bizdə, uşaqlar. İzləyək. Gəlmin gözünü yəni, paltarını dəyişdim, başqam qaldı ki, paltarını dəyişdim. Paltarını dəyişdən sonra atam qaldı ki, əzələt, üzüləmək ki, bu da qan tükürsün.
Bunlar pul hakkında hesabeliyizler. Adam dedi ki sen bana pullarını ver, çok yedirim. Geldim eve, oturup dedim ama ateşi bölümünü ver. Dedi ki teyze, pul istiyor adam. Sonra bir gün gördük ki öfkün sesleri geldi. He. Hala gibi bizi ötürdü konak otaklarına. Özellikle bu konuda başladılar danışmak. Bir gün gördüm, mahtı gitti, ağlıyor ağlıyor karşı. Hala sonra sıkı ne olur? Dedi ki Erbalet Hanım, bu kısım neye gelmişsin buraya? Ne var burada? Sonra yabana gitti. Nene gönderdi ki Ravane git bastır oradan o. Evvel efendim Ravane vurdu kaytardı da olsun. Nene gelmişsin bura. Ondan sonra bir de müfikken sesleri geldi. Kulaşlar çıktı gelin ne ol. Halı böyle teşin olmuş bana. Danışılar işte. Sonra geldim gördüm ki Adalet geldi. Maşını şurada kaldı koydu şey kasının altına. Lafatkan da koydu içine. Sonra bizim evde vedre var idi, boşluydu. Su doldurdu Fatih evi. Adalet. Yani halama dedi ki biz mal alacağız dedik. Hala mama gibi çağırdı konağa ne dediyse mama dile. Mama gibi başladı ağlamaya. Adalet o palazadı yuf gelene sonra. Maşını kurdurla kapmanı çıktılar gittiler. Adalet ne ev hatlarını kulağımı bile koymasıyor. Mümem dedi ki Allah rahmet eylesin. Sonra bunları bir gün gafilden başladı ağlamaya hamısı. Mama da dedi ki bu tane oğlunun hediyesi. Çünkü bir şey çare fikir vermedim, iyi ağlıyordum. Çünkü kendim sola bile. Sonra aralandım, yiye gözüm şakas. Sıra bana dedi ki böyle sünyen kandı. Klonkan kaldı, benim klonkan gözü adı kandı. Bir an dedim ne bileyim ne? Bir gözüm damcı damcı falan üstüne kanlar var. Kaptan aşağı düşüyor. O tahttan şimdi de kan vardı, ondan sonra kan olmadı. Elmira Hanım, İllər öncə mənə verdiyiniz müsahibədir. Bu araşdırma da 10 il idi gedirdi sən axtarıramda. Rusiyada, Ukraynada hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılırdı və bizim də könüllü üzvlərimiz, hüquq mühafizə orqanlarında orada işləyən insanlar vardı, kömək eləyirlər. Buradan hamısını salamlayıram. O müsahibəni siz vermişdiniz mənə, deyilmi? Bəli. Artıq məsələ yekunlaşıbdı. Bugün hər şey açılacaqdı. Mən sizdən həqiqəti bilmək istəyirəm. Hər şey doğrudur. Onsuz da hər şey sübut olunubdur. Bilmək istəmirsiniz ki, Natiqi, ömür gün yoldaşınızı kim öldürüyü? Bilmək istəyirsiniz də, düzdür. Onun cəzalanmasını istəyirsiniz, o zaman gerçəkləri danışın. Bütün bu danışdıqlarınız doğruydu mu? Bir cümlə ilə ya hə, ya yox deyə bilərsin. Hacı xanım da sizi bağışlaya bilər, qardaş da, bacı da, amma Allah qarşısında bağışlanmaq var Elmira xanım. Burada danışdıqlarınız doğruydu mu? Doğruydu mu? Kiməsə xeyir vermək üçün, kimisə xilas etmək üçün insan yalan danışa bilər. Amma bu xeyrə olan yalandır. Amma bir bacını, bir nəsli illərlə gözü yaşlı qoymaq dayanırsa bu yalanın arxasında, lənət olsun o insana. Elmira xanım, gördünüzmü? Vicdanınız sizi narahat eləyir. Bu illər ərzində bəlkə balalarını qorumusan, bəlkə bacını qorumusan, bəlkə kimisə qorumusan deyə bilmərəm. Bəlkə bilərəkdən, bax bu yalanları söylədin ki, böyük bir nəsli qoruyasan. Amma qoruya bilmədin Elmira xanım. Keçmiş kölgədə axır. İzləyə-izləyə. Arxamızca gəlir, gördünüzmü? İllər keçdi, 10 ildən sonra hər şey bitdi. İndi yəqin
siz de narahatsınız. Ekspertizanın rəyini, ədalətin ifadəsini dinləmək istəyirsiniz mi? Ondan sonra mı doğruları danışacaqsınız? Gəlin öncə, illər öncə ədalətin sən axtarırama verdiyi o müsahibə var idi. Amma müsahibədən qabaq bizi hədələmək, xoşqədəmi öldürmək. Hədə qorxu gəlmək, məhkəmələrə vermək vardı. Sən axtarramı, xoş gedəm Hidayət qızını. İnsan, mən bilirsiniz, bu araşdırmalar zamanı bircə şeyi öyrəndim. Bəli, mən belə deyək, praktik heç bir işim yoxdur. Mən nəzəriyyəni bilirəm. Mən Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirmişim. Təbii ki, o dərslərdən nələr isə biz almışıq. Amma mən heç bir hüquq mühafizə orqanlarının içisi olmamışam. Kəşk olardım, olmamışam. Ancaq bu araşdırmalar zamanı bir məqam var ki, o həmişə mənə kömək edibdi. O mənim qəlbimin səsidir. İlk gündən Hacı xanım da şahiddi. Mən ədaləti, o müsahibəsini dinlədikdən sonra Hacı xanım belə için bəl deyirdi ki, var. Amma onda belə deyirdi, bəlkə də mən doğru düşünmürəm. Mən dedim, sənin qardaşının yoxa çıxmasında ədalətin əli var. Gəlin, ədalətin həmən vaxtı bizə verdiyi o müsahibəni təkrar izləyəyəz, tamaşaçılar. Biləsiniz ki, nələr demişdi bizə illər öncə. Ədalət Süleymanov İsmailoğlu. Mən bura gələndə 94-cü ildən Natiqdə gəlib çıxıb. Həmən vaxtı Böyük Bacanamı onu gətirmişdi bura. Bir neçə il işlədi burada. Böyük Bacanamı işlədi, gəh məndən işlədi. Dedim, mən qalacam sənin yanında. Qaldıq mənim yanımda, bir ilə yaxın deyim də, belə qaldı, işlədik. Ailəsi, uşağı çıxdı, getdi Azərbaycana. Onun ailəsi Azərbaycanda olanda mənə zəng elədilər ki, biz onu tapa bilmirik. Evdə acıq, çörək pulumuz da yoxdur. Onu tap, gör, bizə pul göndərə bilərmi? Mən şəxsən neçə dəfələrlə onun ailəsinə pul göndərmişəm burada, neçə dəfələrlə. Azərbaycana gedəndən sonra, bilmirəm, bir neçə ildən sonra Böyük Bacanam yenə onu gətirdi bura yanına. Gəldiyi bir 2-3 gün idi Azərbaycandan. 2-3 gündən Azərbaycandan gələndən sonra xəbər gəldi ki, atam çox pis vəziyyətdədir. Onu mən yola salmışam buradan Azərbaycana. O böyük qardaşla Azərbaycana gedəndə Namiqlə, oranın arasında nəsə olub bilmirəm. Onun nə qədər sirri vardı, söhbəti vardı, həmişə məndən açıq idi, eləyirdim onun söhbətini. Çünki biz çox mehriban olmuşuq onunla. O adamın da belə bir xasiyyəti vardı ki, içi biləyəndə hə, bir balaca o görünür ki, özünü yaxşı aparmır. Ataq, mənim ondan ədavətim olmuyor heç vaxt. Nə qədər darda olub, həmişə mən ona kömək eləmişəm. Onun ömrü boyda heç vaxt pulu olmuyor. Bir insan ki, bir köpüksüz gəlib çıxa bura, 3-4 ayın içində, 5 ayın içində, 6 ayın içində, mümkündür mü o insanın çoxlu malı dövlət olsun, pulu olsun? Ancaq bu insan mal qara saxlamaqla, onunla malı qarası bir dənə danası olmuyor. O mal qaranın hamısı mənim olubdur. Heç vaxt onun varlı dövlətə olmuyor. O insana həməşə mən bir qardaş kimi mən kömək edirəm. Sonuncu görüşdə mən o insana pul verdim, yola saldım, geçsin mal dalacağım. Onunla reysi gedən bir oğlan vardı. Aparım maşını qoyub onun həyətində, o oğlana deyir ki, bu dəqiqə gəlirəm. Elə onunla da gedən olubdur. O adam bir də ondan sonra gəlmədi. Bu insanı biraz elə bilirəm ki, çətinlik olacaq bunu tapmaq. O insanın xasiyyətinə görə, xasiyyətinə görə. Mən deyirəm ki, o insan çox skrıt insandır. Sağdır, ola bilsin ki, şildir, kimisə yanında işləyir. Harada işləyir, onun mənim xəbərim yoxdur. Pirigrinin bazarı var Tümündə. Bir uşaq var Tümündə, dedi ki, bu bazar onu mən dedi, bir 20 gün bundan qabaq maşından ət boşaltdığını gördüm. Bu ədalətin bu çıxışı mənə nəyi xatırladırdı? Yolçunun burada mənim üzümə milyonların qarşısındakı o sözləri var idi, mümkün deyirdi. Axır sözlərini eşitdiniz. Maşını aparır, qoyur kiminsə qapısına, oradan gedir. Bəlkə də kiminsə evində qapısında işlədirlər, Elmira xanım. Röya, mikrofonu götür. O səs yazısı sənin idi mi biraz öncə? Hər şey bitib, Röya. Ədalət bütün ifadələrini veribdi. Danışdıqların doğruydu mu? Yenə də deyirəm, xoş gedəm xanımdan.
Yine de 60'ın 40'a ya da proşrazis kazalıştı bu kadardı. Ne kadar yalan varsa o kadar da gerçeği var. Doğru. Sen kardeşim ne inanmışsın kız onun yerini deyin de. Ne yalan danıştın? Sen Azerbaycan dilini bilmirsin. Bilirim, bilmiyorum. Ne danışmırsan? Ne yalan var idi? Ne inanmışsınız benim kardeşimin? 13 yılının kabağı ne inanmışsınız benim kardeşimin? Verin benim kardeşimin. Cesedini tapın verin bana. Öldürtmüşsünüz. Arkasına geçmişsiniz. Sonra da bu anan getirip iki bazı ikinize verip adaletin bazısının oğluna. Hani senin evladın? Evladına atan ana. Atasının kadrini bilmez. Sen evladın 3. sınıfa giden de Kırım'dan. Sen Natiq'in kadrini bilesin. Ata kadrini bilesin sen. Benim kardeşimin cesedini verin. Etini gidinin cesedini verin. 13 yıldır mevzulüm çekerim. Başa düşürsünüz onu siz. Ama siz kef çekmişsiniz. Şimdi de Natiq'in neyse yoktu. Natiq acından ölürdü. O her yerde kurban evin yıka yıka gelip çiş olur orada. Ahire kadar olmaz. Evini yarıp gelmenin adam olur orada. Hacı Hanım. Olmayacak hiçbir bak. Benim kardeşimi verin. Natiq'in cesedini verin bana. Kurban olun, hoş geldim hanım size. Size kurban olun, sizden artık derecede hayş edelim. El çekmeyeceğim. Benim kardeşim neyi kalırsa onu tapın verin bana. Hiç ne istemiyorum ben, hayatta hiç ne istemiyorum ben. Ben 13 yıldır çekirem bu zulümü. 13 yıldır. Ben çektiğimi bir Allah bir de verişte siz sizin kamanda bilir. Ben burada oturma bakma, benim içim kan ağlıyor. 100 yılda keçi de kan ağlayacak. Rüya. Həqiqətən uşaq atmışsan. Xoş gedim xanım, biz s mucum ayrıldıq. O mənə uşağı vermədi. Mən məhkəmələrə də müraciət elədim. Nə vermədi sənə uşağı? Vermir xoş gedim xanım. İndiyənə kimi də mənə uşaqla danışmağa icazə vermir. Allah bəlkə? Allah mən razıyam, mənim uşağım orada qalır. Nadir, qoymayacaq sizi xoşbəxt olmağa. Qoymayacaq. Mənim qardaşım nəzir önən öldürtmüşsün. Qoymasın. Hamısını anan verir, verin mənim qardaşımı. Qəbir evinə qədər əl çəkməyəcəm, Elmira, səninlə, qızınla, balalarınla. Yox, əl gəlin belə eləyək də. Gəlin belə eləyək. Əslində onların ikisi də, o qadın da günahkardır. O da peşmançılık çekir. Onun sualın karşısında hoş geldin hanım. Vaktini de çıkardı ortalığında. Onun o sualın karşısındaki əzabı ölüme beraber idi Hacı Hanım. Hoş geldin. O ölümü belki de 100 defa ölüptü. Onun dedikleri Natiq'i geri kaytarmayacak benim kardeşim. Hoş geldin. Olar bir söz diyeyim. İcazı verirsiniz. Buyurun. Baxın, hamı bizi deyir ki, biz Bibigil'i atmışıq falan. Bibigil bizi özü dərvazanın arxasına koydu. İki əmim, bir bibim. Bizi boyayın, onlar mən baxışda sizin boyu nədir qapı dərvazan lazım. Mənim 80 yaşında əmim vardı. Bax bunu açıq deyirəm. Hamı da bax yoxsun azad oturdu da. Qoymadıq. Rəhmətə getdi tərtərdə. İcazə ver. Dedi qoyun onu bax Hacı Hanım icazə ver fikrin desin de. Mən bacıdır. Əlbəttə ki öyle danışır. Elnurə xanım, Elnurə xanım. Bir büyük bir cinayet törenir. Kadın bunu bilir ama onun karşısında kızları var. Nezere alın. O evlatlarından korkur. Bir ana evlatlarını korumağa borçluydu hemen. Kim idi? O evlatlarının atasıydı. Bu neye lazımdı? Koruyabilmezse neye lazımdı? Ya ölen kim idi? Onun evlatlarının atasıydı de onu koruyardı. İcazə veririk mi? Bir Hacı Hanım biraz səbirli ol. Bilirim. Bir icazə baxın biraz səbir mən anlayıram. Mən anlayıram. Böyük bir cinayət açılır burada. Biraz sonra Ukraynadan gələn məktubu oxuyacağam. Onlar üçün də yenilik olacaq ama mən istəyirəm ki Röya danışsın. Röya. Artıq əslində Hacı xanım da o birilər də sizi bağışlaya bilər. Nəyə görəsə insan mən biraz öncə dedim yalan da deyə bilər. Amma bugün sizin üçün həm də özünüzü bağışlatmanız üçün bir məqamdır. Mən onu sizə vermişəm. Buyurun həqiqətləri deyin. Hadisə necə olubsa onu danışın. Bu sizin üçün çox əhəmiyyətlidir. Zaman gələcəkdir bunun üçün mənə təşəkkür edəcəksiniz. Siz. Bax bunu mən deyirəm sizə. Elmira xanım siz də qızınız da. Yaxınlarınız da zaman gələcək. Mən bu haqqı sizə çağırmaya da bilərdim sizə. Mənə nə? Məktub gəlib oxuyardım, bitib gedər. Amma mən sizə, sizi bura çağırmaqla sizə kömək etmək istədim. İndi buyurun. Bəli. Götür mikrofonu. Mən bir söz deyim.
bir önceki sözümə dönə bilərəm də yəqin ki. Bibi deyir ki, biz bunlardan uzaqlaşdıq, yaxın durmadıq. Bibigil özü bizi yanlarına qoymurdular. Yox, onlar axıra kimi... Həqiqəti deyin, hadisə necə olub? Onunla danışın. Mən yenə də deyirəm ki, həmin vaxt mən məktəbdən gəldim. Mən məktəbdən gələndə gördüm ki, məhlədir də, yağış yağırdı. Girdim içəriyə, sumka da çiynimdə idi. Gördüm papadır, Ədalət əmidir, bir də Elxandır. Nəysə, onu görəndən sonra papa mənə dedi ki, durma, çıx burdan, get. Bu moment Ədalət əmi dedi ki, Natiq, el eləmə ki, mən səni burada öldürərəm. Baxın, o söz mənim yaddaşıma girdi. Ki, niyə bu məni öldürmək istəyir? Niyə mənə bu sərt cavab verdi? Bəli, atam da məni ondan sonra evdən qovdu. Halbuki daha öncəyə qədər Ədalət əmin sənə elə bir addım atmamışdı, elə bir söz deməmişdi. Və onu papaya deyirdi o sözü, mənə deməkdir. Yəni, sən eşitmişdin mi daha öncə? Bu sözü mən eşitmişdim. Səni qovduqların, çıx get burada, daha öncə səni qovmuşdular mı? Bəli, Ədalət əmin yox, papa məni içərdən qolumdan tutu, çıxartdı ki, sən çıx get burada. Sonra bu danışdıqlarım var ki, ha, o nənə gəldi bunu dedi, mama onu dedi, bunlar doğrudur mu? O səs yazsın sənin də. O mənim səs yazımdır. O mənim səsimdir. Amma ki, siz bilmirsiniz ki, bu necə yazılan bir səs yazısıdır. Sənin silah qarşısına, bir dəqiqə, bir dəqiqə. Baxın, bir saniyə. Hacı xanım, mən sənə rica edirəm. Hacı xanım, mən sizdən rica edirəm. Rica edirəm sizdən. Hacı xanım, mən sənin hislərini dərk edirəm, emosiyanı dərk edirəm. Bir saniyə. Lütfən, icazə verin, lütfən. Röya, orada sən güllə qabağında mı danışırdın? Niyət, xoş qədəm xan, bu suçi mən birinci o səs yazmadan qabaq mən əmimlə danışmışdım. İki əmim, yox, bir əmim idi onda. Ondan sonra mən sizə dedim ki, pul falan məsələsi var idi. Mənə dedilər ki, tipa yetim qalasan, dudaşıda. Mən dedim ki, atasız olanda insana yetim mi deyilər? Yəni, sənə təzik mi eləmişdilər? Qalan o, mən dedim ki, onlar bilsiz necə, xoş qədəm xanım. Röya, sən neçə yaşın var idi onda o səs yazsın? 13 yaşım var idi. 13 yaşın? Bəli. Yaxşı olsun 13 yaşı, heç bir problem. Röya, sən yalan mı danışırdın orada? Bu səs yazı sənin, deyilən sözlər də sənin. Bütün hər biri cümlə və cümlə görürsən, ora yazılıbdır da. Bəli. Yəni, sən bunu niyə yalan danışdın? Səni kim məcbur etdin? Amma ki, bacı qan içində oturub, nənə palaz yiyub, valla onlar hamısı yalandı. Onlar yalandı. Onlar yalandı. Yaxşı, bir dəqiqə. Ola bilsin ki, Röya o hadisə törənəndə orada olmayıbdı. Elmira xanım, siz orada olmuşsunuz. O zaman siz etiraf edin. Verin mikrofonu Elmira xanım. Düzgününü deyin, düzgününü. Qızın düzgün deyin hamısını. Əşin, kim öldürüb öldürür, mənim qardaşımı verin, madur. Bir saniyə, Hacı xanım. Getir aradasa, Nadik. Cəsənə sümüyünü tap. Qızın dedi ki, bir dəqiqədən xoş qədəm xanım, yadında deyil Elmiram. Röya dedi ki, ana, açdı bunu, Natiqin, ata da demədi, sürsümüyün verək onlara. Bu da yalandı, hə? Gecə səhərə qədər nə ədalətlə telefonla danışırdın, rus dillə danışırdın, mən rus dillə başa düşmürəm. Səhərə qədər nə, telefonda ədalət sənə söydü, Namiq aldı ədalətə, ona ağır cavab verdi ona. Söyürdüsə, bu da yalandı, açdı, bari sonunda deyə, sonunda. Allah da bağışlamayacaq sənə, elə də üç balana. Əgər günahımız varsa, elə bax bu studiya dedi, Allaha tapşır bizi. Bir saniyə, xayiş edin. Yox, Elnura xanım. Siz bilirdiniz mi? Xoş qədəm xanım, bax Allah şahiddir ki. Hacı xanım, Hacı xanım, baxın siz mənə, yaxşı bir dəqiqə mən sponsorlar haqqında məlumatı oxuyum. Bir saniyə, Hacı xanım, bir dəqiqə deyən. Mən səndən rica edirəm, bizim əməkdaşlarımız, onu çıxarın, çıx bir özünə, siz mənə mani olursunuz, siz icazə vermirsiniz o xanım fikrini ifadə eləsin. Olmaz, gedin biraz, bir hava alın, suyunuzu için, ondan sonra biz, mənə söz verəcəksən ki, mənə icazə verəsən, mən bu verilişi aparım. Mən istəyirəm ki, bugün bunu yekunlaşdırım. 13 ildir sən axtarırsan, 10 ildir də biz əziyyət çəkirik. Mən istəyirəm o nəticəni sizə, tamaşaçıya, milyonlara bildirim. Baş sponsorumuz Medeira Hospitaldır. Qeyd edeyim ki, Medeira Hospitalında rəhimə atəş fizioterapi fəaliyyət göstərir və
Hal-hazırda Rəhimə Atəşin çalışdığı deməli mərkəzə, Medera Hospitalına çox gözəl bir deməli cihaz gətirilibdir və bu cihazın deməli insan bədənində sağalma əgər probleminiz var, təsirləri çox yüksəkdir. Görürsüz ekranda da ekranda da bu günə qədər heç bir cihazda olmayan özəlliyi insultlu xəstələrdə, sinir zədəsi olanlarda, mərkəzi sinir sisteminə bağlı deməli bu ağrıları, bütün o tutmaları tamamilə azaldır. Uzun zaman keçməyən şiddətli ağrıları bir sahadın içində dayandırır, qırıq nahiyələri sürətli sağaldır, əzələməyə əzələyə güclənmə verir və bu Medera Hospitalında məhz Rəhimə Atəşin deməli Rəhimə Atəşə məxsusdur bu deməli aparat. Ona görə də əziz tamaşaçılar, sadaladığım bu ağrılardan əziyyət çəkənlər elə bu dəqiqə 070 400 0100-a zəng edib Rəhimə Atəşin yanına gedə bilərlər. Nömrə 1 laboratoriyaya təşəkkür edirəm. Qeyd edeyim ki, dəqiq, doğru bir nömrəli analizlərin düzgün cavabını məhz nömrə 1-dən əldə edə bilərsiniz. Qiymətlər 50% ucuzdur. Nəticəni də müqayisə edə bilərsiniz istənilən mərkəzlə. Əzəl yuyucu vasitələrinə təşəkkür edək. Türkiyə məhsulu adından da göründüyü kimi Əzəl yuyucu və təmizlik məhsulları bütün marketlərdə var. Ətirli paltarda ləkə saxlamayan, paltar yuyanızın belə qayğısına qalan Əzəl yuyucu tozları müxtəlif ölçülərdə və büdcənizə uyğun marketlərdə satılır. Uroloq, androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Qeyd edeyim ki, uroloji, androloji hər hansı bir probleminiz varsa, elə bax bu dəqiqə Bəxtiyar Hüseynova yaza bilərsiniz. 055-694-4050 əlaqə nömrəsidir. Karantin dönəmi olmasına baxmayaraq iş başındadır. Alqoloq ağrı həkimi Vüsal Eyvazov da bütün xronikləşmiş səbəbi bilinməyən müalicəyə tabi olmayan baş boyun bel əzəl onurğa ağrılarını aradan götürür, müraciət edə bilərsiniz. Alqoloq ağrı həkimi Vüsal Eyvazova. Ağız üç çənə cərrahi implantoloq Sənan Xankişiyevdir. Digər bir sponsorumuz. Dişinizdə hər hansı bir problem varsa, ağız cərrahiyyəsi, üz cərrahiyyəsi, implant istəyənlər Sənan Xankişiyevə müraciət edə bilərlər. Cahid Şahbazova təşəkkür edək. Əgər gözünüzdə hər hansı bir əməliyyata ehtiyac varsa, Cahid Şahbazov karantin dönəmi olmasına baxmayaraq iş başındadır. Qiymətlərdə digər mərkəzlərə nisbətən 50% ucuzdur, biləsiniz. Nevroloq Jalə Qarayevaya təşəkkür edirəm. Qeyd edim ki, Azərbaycanın tanınmış ən peşəkar nevroloqlarından biridir. Bu günlərdə hər birinizdə olan əsəbiliklə bağlı, təşvişlə, həyəcanla, depressiya ilə, miqrenlə, baş ağrısı ilə bağlı mütləq və mütləq Jalə Qarayevaya müraciət edin, çünki gələcəkdə çox ciddi fəsadlara yol aça bilər. Bu günlərdə bizim bir nevroloqumuz mütləq olmalıdır məsləhətləşdiyimiz. 050-363-10-02 əlaqə nömrəsidir. Evroluxa təşəkkür edək. Məhsul, deməli, həftənin məhsulu kampaniyası gedir. TV, paltar yuyan, soyuducu, kondisioner standart qiymətlərdən çox aşağı inanılmaz endirimlə sizə təklif edilir. Bəzi məhsullarda endirim 40% çatır. Buna əlavə olaraq məhsul dəyərinin 5% dəyərində də bonus qazanırsınız. Saro çaylarına təşəkkür edirəm. Keyfiyyətli, dadlı nömrə bir çaydır. Non gimo işarəsi. Bu nə deməkdir? Heç bir qarışımı yoxdur və bu günlərdə orqanik məhsullara üstünlük verməliyik. Xüsusilə yaşlı insanlar, su içə bilməyənlər, bol-bol bu günlərdə maya içəcəksiniz. Bax, Saro çayını alırsınız, dəmləyib içirsiniz. Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Nömrə bir mərkəz. Əgər 10 il, 15 il, 20 il uşağınız olmursa, başqa yerə getməyin. Çünki nömrə bir. 050-455-8282 əlaqə nömrəsidir və Narın Uşaq Psixologiya Mərkəzinə təşəkkür edirəm. Sujetimiz var, izləyək. Mən Kərimov Vilqar, Nihadın atasıyam. Oğlumda dilində qüsur var. Mən elə bir şey cümlə qura bilmirəm və yaxud da söhbət edəndə dilim tutulur. Bir aydan az psixologiya mərkəzində müalicə alıram və artıq sərbəst danışa bilirəm. Nəhət xanım, xüsus təşəkkürümü bildirirəm. Və geyinmə görə də Pardi Qadın Geyimləri dükkanına təşəkkür edirəm. Qeyd edeyim ki, 30% indirim və onlayn satış. Pardiyə müraciət edə bilərsiniz. Hacı xanım, mənə icazə ver. Lütfən, mən bu məsələni yekunlaşdırmaq istəyirəm. İcazə ver, Elmira xanım danışsın. Mən inanıram ki, Elmira xanıma mən 2 gündür dediyim sözü bir daha təkrar edirəm. Elmira xanım, mən sizə yardım etmək istəyirəm.
siz de bilirsiniz ki mənə yalan danışmışsınız bugüne kadar. Mən de bilirəm. Ona göre indi sizin haqqınız var burada danışmağa. Çünkü mən karşı tarafı da dinlemeye mecburam. Hacı xanım belki de sizin bu etiraflarınızdan sonra sizi bağışlayacaktır. Danış. Ama həqiqəti danış. Lütfen həqiqəti danış Elmira xanım. Hiç olmasa indi. 10 ildir, bax, məni danladığınız günler olub, hatırlayırsınız. Telefonda benim üstüme bağırdığınız günler olubdur ki. Sizi məhkəməyə verəcəm, siz belə elədiniz, ədalətin də sizinlə. Yadınızdadır da onlar. Hiç vaxt incimədim sizden. Hiç vaxt qəlbinizə dəymədim. Bundan da sonra benim bircə istəyim var, sizə kömək etmək. Bunu bir Allah bilir, bir də mən bilirəm. Qəlbləri Allah görməz, sizlər görməzsiniz, amma Allah görər. Mən Röya sizə, ailənizə kömək etmək istəyirəm. Buyurun danışın, hadisə necə oldu? Hoş geldin xanım, valla hadisə zıq görməmişəm mən. Bax, 10 il, 13 il bundan qabaqda demişəm. Bax, indi də deyirəm, Allah şahiddir ki, mən bir dənə cəsəd görməmişəm. Bax, nəyə deyirsiniz and etsin, valla billah görməmişəm. Pul sayıldı, söz söhbət var idi. Pul sayıldı, natiqi ətə gedirdi. Daxşam, Haşxanım bildə oradaydı. Naşxanım hissəndə çölə çıxdı, bax, qayınlarım da şahiddir. Natiqin bir xəsiyyəti var idi ki, 50 dəfə orada dava olsa, mənim ixtiyarım yox idi orada. Çölə çıxın, bir adama bir söz deyim. Onun xəsiyyəti var idi. Sözləşdilər, ondan sonra pul sana... Yaxşı, natiqi kim yoxa çıxartdı? Bu sualıma cavab ver də heç olmasa, buna cavab ver, nə olar? Natiqi indi eşidirəm ədalət. Kim yoxa çıxartdı? Ailənin hansı üzvü onu yoxa çıxartdı? Yaxşı, onu mənə deyir, nə olar? Rica edirəm. Ədalət. Ədalət. Çox doğru. Bildim mi? Hacı xanım. Ədalət. İndi reklamlara ayrılır. Turanə ər evinə qayıtdı mı? Çəkiliş eləmə. Yox, indi... Yox. O da səhv elədi, siz də səhv elədiniz. Anasından imtina eləyən 6 yaşlı uşağın taliyi necə olacaq? Hamı kimi yaxşı istəyərdim olsun hər şey. Xoşqədəm Hidayət qızı Şəmkirdə nələrlə üz-üzə qaldı? Məcburuq ki, məhkəmə qaydasında bunu həll edək. Az sonra sən axtarıram da. Ədalət. Hacı xanım. Gördünüz mü? Daha nə deyəcək sənə? Dedi də onun yoxa çıxmasında ədalət. Yoxa çıxmasında özləri də orada olub da. Özləri qıraqda olmayıb ki. Hər halda bacısını qoruyub da. Və ailəsi, və atası. Nə eləmişdi natiq oğulları, Xoşqədəm xanım? Nə eləmişdi? Elmira xanım. Bəli, Xoşqədəm xanım. Peşmansınız mı? Həyat yoldaşınızın, qızlarınızın, atasının bir məzarı olacaqdı. Siz nəyin ki bu ailəni, bacıları, yaxınları, siz özünüzü də övladlarınızın gedə biləcəyi ata məzarından məhrum etmişsiniz. Bacınıza görə. Mən onu çox təəssüfləndim, xoşqadım da. Yəni, baxın, övladlarda his yoxdur. Ataları ölüb, baxın, hamı keçib o biri tərəfi. Görün, bunlarda qruplaşma ailədə də əvvəlcən. Siz gecələr necə yatmışsınız? Bu vicdan əzabını çəkməmiş sayıqlarım. Mən onu dəhşətə ki, gözün qabağında özü də... Siz deyirsiniz ki, mənim yoldaşım yola saldı. Ölü adam gəldi sizi yola saldı. Hiç ayıb döyülmür. Necə yalan danışa bilirsiniz? Siz deyirsiniz ki, ölmüş adam gəldi mənim yola saldı. Siz ən gözəl vicdik düzlükdür. Ataların bir sözü var. Birinci gündən gedib ehtiraf eləyədiniz, siz elə bilirsiniz ki, rahat yaşayasınız. Baxın, bir xanım oturub orada, başı bağlı. Bax, mən bu xanımı niyə sevdim? Ver mikrofonu ona.
Ne için gelmişsin hanım buraya? Götür mikrofonu. Ben evladımı axtarım. Necə? Evladımı axtarım. Evladını axtarsan. Necə olub evladın yoxa çıxıb? 90-cı ildə xəstəxanada əvvəl mənə oğlan dedilər. Dedilər oğlunuz dünyaya gəldi. Sonra dedilər ki, yox, qızdır. İki həkimin arasında ikisi bölüşürdülər. Mən də huşumu əvvəl itirmişdim, sonradan özümə gəldim. Ayıldım ki, gördüm ki, bunlar özlərinin arasında bölüşürlər. Oğul deyir, oğlan bu deyir, qız. Böyle bunu kızı buna verir ki kimle oğlana. Kim arasında bölüşür? İki həkim arasında bölüşürdüler. Siz ikiz uşaq dünyaya getirmişsiniz. Biri oğlan, biri kız həkimle iki həkim bölüşür onu. Bölüşürdüler. Menden evvel, mən xəstəxana olanda, onda gördüm ki bir səs, çoxlu səs, belə bağırtılı səs gəlirdi ki, o qadının övladı ölmüşdü. Orada danışılanları eşitdim ki, ondan da əvvəl onun o qadının uşağı ölüb. Sonra bunların danışıqlarını, həkimlərin danışıqlarını baş həkim getməli idi. Orada böyük, birinci baş həkim getməli idi. O birisinə deyirdi ki, mən gedirəm, siz bir şey eləyin. O dedi, neyinin bəs? O dedi ki, iki iğnəni qarışdır. Sonra dedi ki, o birisi dedi, iki iğnəni, dedi, yox. Üçünü elə yine, üç iğnəni qarışdır. Ondan sonra mən elə bir, məni paraliz kimi elədilər. Uşaqlar necə? Mən özüm uşağı mənə göstərmədi. Sonra dedilər ki, biz yanlış bilmişik, sənin bir dənə qızın olub. Amma ondan əvvəl mənə demişdilər, sizin bir qadın vardı orada, mənə kömək eləmək istirdi. O deyirdi ki, belə mən bu məsələyə dönəcəyim. Allah sizdən razı olsun. Sən gələcəksən. Pərvanə, qalx, otur. Gəlin siz, bura gəlin. Gəlin. Bəli, bəli. Mən Hacı xanıma xəbər verəcəm. Ona görə mən tez, deməli, Sənan bəyə öz dərin təşəkkürümü bildirəcəm. Xatırlatmamızı izləyək. Çürüyübdür, tökülüb, mədəmdə tikə qalır, boğazımda qalır. İndi də dünənləri doktor sizin yanınıza gəlib gedəndən sonra ikisi öz-özündən başladı, düşür, qanı dayanmır dünəndən bura. Axşamdan. Mən göndərmişdi bizim əməkdaşlarımız. Yaxın aşk. Dişlərim mənə çox əziyyət verildi, işsizliyim. Xoşqədəm xanıma müraciət elədim, sağ olsun. Məni qəbul elədi və Sənan həkimə yönləndirdi. Sağ olsun Sənan həkimlər və kollektivinə birlikdə mənə qəbul elədilər, rengen elədilər. Bugün də cərrahiyyə əməliyyatı olunur dişimdə. Patient bizi sən axtaran verilişinə müraciət eləmişdi. Tamamilə dişsiz çənələr, aşağıda qalıq köklər, çirk elən köklər. Patientdə dişlərinin çıxarılmasını apardıq, protez önü cərrahiyyə apardıq, diş ətini formalaşdırdıq protez önü vəziyyət üçün. 3 həftədən sonra... Tamaşaçılar xatırlayır bu xanımı. Keçən həftə mənə gəlmişdi, mən də Sənan bəyə verdim. Çox təşəkkür edirəm ki, yardım etdiniz, kömək etdiniz. Allah sizdən razı olsun. Necə hiss eləyirsən özünü? O qədər hiss edir ki, yaxına gedir, deyirəm, ay xanım, məsafəni gözlə. Çox sağ olun, hamınıza təşəkkür edirəm, hamınıza qurban olun, çox sağ olun, sizə minnətdaram, hamınıza. Sizi axtarıram komandasına, bizim doktorumuza, mən doktorumuza təşəkkür edirəm bu karantin rejimində. Belə hər kəs bir, belə deyə, o izolə olunmuş vəziyyətdə yaşadığı bir halda iş başındadır. Karantin olmasına baxmayaraq sizlər üçün, bizlər üçün çalışır. Allah sizdən razı olsun və bu cür insanlara da yardım edir. Bir nəfər də gəlmişdi onun üçün. Sizdə nə idi problem? Dişdi. Nədir problemin? Qırılıbdı, yoxdur. Hə də, daha dişi yox olanlar gəlir. Ay, neyini, ay? Problem yoxdur, eləyək. Nə deyirəm, deyir, problem yoxdur. Yəni, problem yoxdur. Sizi də götürəcəkdir Sənan bəy. Alqışlarla yola salım sizi, mikrofonu verin. İndi mən operativ qərərgaha bağlanmalıyam. İslam hal-hazırda, deməli, xəttə olmalıdır. Vaxtımız çox azdır İslam. Xahiş edirəm, qısa, konkret, nə varsa qısa, özəti mənə deyək, çünki vaxtımız çox azdır. Nə var, nələr oldu? Birinci günün statistikasını istəyirəm. Salam, xoş gedin xanım. Tamaşaçılarımızı salamlayırıq. Bəli, biz hazırda Nazirlər Kabineti yanında operativ qərargahın briefingdəyik. Burada Hikmət Hacıyev prezidentin köməkçisi Yaqut Qarayev təbibin şöbə
müdiri və Səhiyyə Nazirliyinin aparat rəhbəri Nadir Zeynalov iştirak edir. Bugünün statistikası odur ki, bugün 556 yeni yoluxma faktı qeyd alınıb, 346 nəfər isə bu virustan sağalaraq evə buraxılıb. Təəssüf ki, 7 nəfər virustan dünyasını dəyişib. Qeyd edim ki, Hikmət Hacıyev çıxışında bəzi məsələlərə aydınlıq gətirdi və bildirdi ki, Azərbaycanda hələ də yəni virus təhlükəsi qalmaqdadır və sürətini artırmaqda davam edir. Buna görə də xüsusi karantin rejiminin ayın 5-dən etibarən bəzi şəhər və rayonlarda 2 həftəlik uzadılması nəzərdə tutulub. Artıq bununla bağlı rəy və sənəd də var. Yaxın günlərdə daha ətraflı məlumat veriləcək. Yəni 2 həftəlik xüsusi karantin rejiminin artırılması planı da var. Daha sonra Hikmət Hacıyev charter reyslərlə bağlı məsələlərə aydınlıq gətirdi. Bildirdi ki, artıq bu həftədən etibarən Bakı-İstanbul-Bakı reysləri fəaliyyətə başlayıb. Azərbaycan tərəfi digər, xüsusilə də qonşu ölkələrlə danışıqlar aparır və yaxın günlərdə həmin bəzi ölkələrə də uçuşların aparılması üçün danışıqlar gedəcək. Deməli, Səhiyyə Nazirliyinin aparat rəhbəri Nadir Zeynalov isə evdə müalicələnən şəxslərə çağırış etdi və bildirdi ki, insanlar adətən bu virusa yoluxanda öz xəstəliklərini gizlədirlər. Buna görə də insanları çağırış edir ki, əgər bunun simptomunu özünüzdə hiss edirsə, mütləq müraciət edin. Əks halda bu daha pis olar sizin üçün, ailəniz üçün və yaxınlarınız üçün. Eyni zamanda evdə müalicə alan şəxslərə dərmanların çatdırılması ilə bağlı məsələyə toxunuldu. Bildirildi ki, bu məsələ ilə hər şəhər rayonda poliklinikalar məşğul olacaq və daha çox simptomsuz və yüngül əlamət olan şəxslərə vitaminlərlə zəngin dərman vasitələrinin çatdırılması planlaşdırılır və bu çatdırılmanı da poliklinikalar həyata keçiriləcək. Yaqut Qarayeva isə çıxışında bildirdi ki, ümumilikdə test aparılması üçün ölkədə 23 laboratoriya var və bugün yoluxanların sayı günü gündən artdığından bu laboratoriyaların sayının artmasına da ehtiyac var. Buna görə də Azərbaycan xaricdən yeni avadanlıqların gətirməsini planlaşdırılır və yaxın vaxtlarda bu laboratoriyaların sayı artırılacaq. Hələlik əsas məlumatlar budur. Aydındır, çox təşəkkür edirəm İslam sənə, çox təşəkkür edirəm. Yəqin ki, axşam Xəzər Xəbərin deməli, buraxılışını da izləyəcəksiniz. Geniş məlumatlar sizə veriləcək. Amma bir daha hər birinizə üzümü tutub yenə yalvarıram. Bir bacınız, ananız, nə bilim, ən yaxınınız kimi lütfən özünüzə diqqət edin, lütfən sağlamlığınızı qoruyun, lütfən qaydalara əməl edin. Əgər bu xəstəliyi tutmuşsunuzsa, evdə müalicə almağa üstünlük verməyin, məlumat verin. Çünki nəzərə alın ki, təkcə sevdiklərinizi yox ha, o ətrafda yaşayan neçə-neçə insanın həyatını təhlükə altına atmış olacaqsınız. İcazə verin, hamımız normal həyatımıza dönək. Sizi görmək istəyirəm, qucaqlamaq, sarılmaq istəyirəm. Mənim kimi minlər və milyonlar o gözəl normal həyatımızı arzulayır. Ona görə qaydalara əməl edək, mümkünsə. Və Elmira xanım. Ədalət dediniz. Heç vaxt ədalət demirdiniz. Düzdürmü? Bu efirdə siz hələ ədalət deməmsiniz. İlk dəfə ədalət dediniz. Deməli, siz əvvəl də bunu edə bilərdiniz. Sizə nə mani oldu ki, bunu etmədiniz? Mikrofonu yaxın tutun və danışın, xahiş edirəm. Çünki inanmazdım. İnanmazdım. Heç inanmazdım. Yaxşı, Elmira xan, mən sizə çox inanıram. Sizin səmimiyyətinizə inanıram. Hacı xanım gəldi öz qardaşını axtarmağa. Sizin həyat yoldaşınız itmişdi. Həyat yoldaşınız yoxa çıxmışdı. Qızım Röya, sənin atan yoxa çıxmışdı. Niyə axtarışa müraciət etmədiniz? Mikrofon. Mikrofon verək Elmira xanıma, uşaqlar, mikrofon verin. Biz onda Kırımda yaşayırdıq. Rüya? Bəli. Tamam, hüquq mühafizə orqanlarına müraciət edə bilməmişdim. Sən axtarırma. Yalnız o qadın müraciət etmişdin. Siz
Axı sonda görəndə ki Rusiyaya gedə bilmir, Ukraynaya gedə bilmir, ora mənə yazırdılar. Sizin mənə elə bir məktubunuz və müraciətiniz yoxdur. Nə də Jdeminya proqramının, heç birinə yoxdur. Orada da biz araşdırdıq. Mən bilim deyirdim, bəlkə gizlədirsiniz beni. İki proqram var, hüquq mühafizə orqanları var. Bu tərəfdə də eləməmsiniz, o tərəfdə də eləməmsiniz. O qalır ki proqram. Nə o tərəfdə var, nə bu tərəfdə. Sizin atanız itmişdi, sizin də həyat yoldaşınız itmişdi. Yaxşı, nəyə görə siz onu axtarmaq istəmədiniz? Nəyə görə 10 il Hacı xanım qarda, nə bilim, yağışda, günəşdə, mənim o olduğum televiziyalarda qapıların ağzında dayanıb yer tutmağa imkan yox idi. O qədər insan gəlirdi ki. Hacı xanım orada gəlib bir sırada oturub qardaşının şəklin əlində tutsun deyə. Göz yaşları tökəndə siz niyə gəlib ona dəstək durmadınız, Elmira xanım? Röya. Niyə? Mikrofonu... Yaxşı. Mikrofon verin, başqa mikrofon verin. Aha. Xoş gəlin xanım, mən ki, bir şey demək istəyirəm ki, mən insanlara tanıdıqca həqiqətən insan yaşamağa qorxur. Yəni, bir gün sonra başına nə gələcəyini insan sığortalanmayıb. Bir gün sual verilər ki, deyə, ən böyük deyir, məhkəmə hansıdır ki, orada hakimə ehtiyacı olmasın. Həzrət Əli deyir ki, ən böyük məhkəmə odur ki, qəlbdir. Və orada deyir, hakimə ehtiyacı yoxdur. Nəyə görə? Deyir, ən böyük hakim vicdandır, deyir. Bugün üçün ana da, qız da gördüyü qədər, yəni günahkardırlar, təqsirkardırlar, yəni bilinəni gizlədirlər. Yəni, təəssüf olsun. Yəni, mənim üçün çox maraqlıdır. Sən axı, qızlar atasına bağlı olur, Necə sən atanı axtarmadın? Bu suallara cavab istəyirəm, Röya. Və mən inanıram ki, sən mənə səmimi hər şeyi deyəcəksən. Bibinə deyəcək bir sözüm varmı? Baxın, artıq ata yoxdur bu dünyada. Onun ölümü, necə öldürülməsi, harada bastırılmasının məlumatını verəcəyim. Bəlkə də bir daha Hacı xanımla üz-üzə gəlməyəcəksiniz. Amma bir şans verilib sizə ki, hər şeyi deyəsiniz. Buyurun. Hündürdən danış, səni eşidək. Mən yenə də istəyərəm ki... Danışaq. Burada da danışmasa, çöldə danışaq. Razılaşarsan, danışmağa. Sizi ölsəm var, ölsəm qəbrim də bağışlamayacaq. Bir mən yox, arxada qalanlarım da bağışlamayacaq sən. Nə Namiq, nə Nahib, nə Laləsi, heç kəs. Bilsən, siz hə vaxt bağışlayardınız. Vaxtında mənlə bərabər burada olsaydınız. Heç burada çıxmazdım. Namiq dedi ki, Röya, Yadındadır Röya, damma, hamısını demirsiniz siz, nə? Elmirə hamısını düzgün açıq demir. Nə sən? Yalan danışdınız, yalan. Amma yalan içində bir dənə gerçək var. Dedi ki, Röya, aç de mənə Natiqi kim öldürürsə. Sən var, ha, bax, bu başımda gəzdirirəm. Sən mənim qardaşımın qızı yox, oğlusan, Nicat Balacay. Niyə aç demirdin Röya? Natiqi sizə nə yamanlıq eləmişdi, atanız idi axı. Nə qədər nə pis olsa da, o sizin atanız olur. Ancaq heç pis olmayıb axı. Niyə mənim qardaşımı, bax, bu vəziyyətə sardınız, niyə eləmişsiniz mənim qardaşımı? Heç nə istəmirəm sizdən. Amma Allahı, Allahı unutmayın, doğrularını danışın. Elmirə, sana da deyirəm, qızına da deyirəm. Röyəyə də deyirəm, nə olar, sənə ant verirəm o bir Allaha, bizi yaradana. Sizə qurban olum, ay, tamaşaçılar, bax, hamınız məni bağışlayın. Sənə ant verirəm o Allaha, Elmirə, düzgünlüdür. Onsuz da sonu yoxdur, deyirəm. Axır toçqası, bilmirəm mənə nə xəbər veriləcək. Amma var, ha, qəbir evinə qədər sizdən əl çəkiləcəm. Natiqin nə olsa, verilsə də mağa, verilməsə də, sizdən mən əl çəkiləcəm, nə də arxada qalanlara əl çəkiləcəm. Doğrularını düzgün deyil. Çox şey efirdə açıqlamıram. Hələ açıqlamıram, ha. Amma mənim qardaşım evladı yoxdur. Nicat hərdədir, Nicat əskəri gedib gəlmir. Nicat mənim səsimi eşitmir. Mənim harayımı Nicat eşitmir. Natiqi görmür Nicat orada.
artıqınıcan. Sən atanın adını qoydun mənim qardaşım evladına. Bəlkə də mənim atam qəlbində incidi. Dedi, niyə mənim adımı qoymadı? Amma incimədi, mənim atamı yaxşı bilirsən. Amma sən atanın adını qoydun, necək? Rusiyanın Tümen vilayətinin cinayət istintak idarəsi tərəfindən Məmmədov Natiq Mirələmoğlunun axtarışı yekunlaşdırılıb. Onun cəsədi Elmirxan Tümen şəhər ətrafındakı meşəlik ərazisindən tapılmışdır. Süleymanov Ədalət hadisəni törətdiyini, Natiqi meşəyə aparıb orada qətlə yetirdiyini etiraf etmişdir. Hazırda Süleymanov Ədalətin barəsində cinayət işi açılıb və o Qalq ayağa, oturun. Qalq, kömək edin. Qalq ayağa. Əli Osman bəy. Sakitləş. Hoş gələm, xanım, sizə niyə izləyirsiniz? Sizə qurban olun. Mən sizə söz verirəm, onu gətirəcəyəm. Mənə biraz... Mənə qarşıyla, mənim qardaşımın... O, sürsə birini olsa verin bana. Sizə yalvarıram. Mən bunu içində nələcəyim. Onu yaxşı bacı. Otur orada. O, yalda, onlar bacı ənləmiyor. İşini demirəm, xoş gələm, qanım, cidən bilən, bir cidən sizdən artıq dəridə xayiş edəm, mənim qardaşım nəyə qalıbca? Bax, rəhbərlikdən də xayiş edəm, qabağınıza diş sökürəm, bana kəməliyi mənim, heç nə imkanım yoxdur. Mənim qardaşımın o cənazəsi gəlsin Azərbaycana, mən onu dəfn edim, onu sürəmə ki, mən rahat yatım. Mən 13 ildir gecələr yatmıram, Allah andı olsun yatmıram. Hacı xanım, sizdən mənim bir cist dediyim odur. Bax, artıq natiq yoxdur həyatda, sənə söz verirəm ki, onun cəsədinin bura gətirilməsin üçün əlimdən nə gəlir edəcəm və onu gətirəcəm. Necə mən 10 il əvvəl sənə söz vermişdim. O qədər təkliflər, o qədər hədə qorxular bizi yolundan çəkindirdi mi? Yox. İndi bu iki qadını bağışla. Ama onların da əzabını nəzərə al. Mən yalvarmışam da onlara. Mənim bacım Nalurları yalvarıbdı, telefonlarını açmayıbdı. Bəlkə də yarından gəlsəydi, yenə bağışlayardım. Heç çabuk ola bilməz, xoş gələm xanım. Sizə qurban olun, bircə artıq dərəcədə sizdən xahişim budur ki, mənim heç bir imkanım yoxdur. Mən heç ağlayan qadın da deyiləm. Biz gündə qalsam da mən heç kəsə əylən deyiləm. Amma mənim qardaşım cənazəsi gəlməkdə mənə kömək edin. O qəribə yerlərdə gəlməsə, onun qəbri zadı yoxdur. Siz qardaşınızı itirmişsiniz, o da həyat yoldaşı. Bax, o da atasını itirib. Bizim, bilirsiniz, bizim də millətin xarakteri var da. Bağışla. Elmira əslində bacısını xilas eləyib. Elmira övladlarını xilas eləyib orada. Bəli, doğru etməyib, bəli, yalan danışıb. Amma... Gərək bunu başa düşəsin. Bunu nə olar? Hər zaman yamanlığı, yamanlıqla cavab olmaz. Mən bara, mən bağışdım bir dəqiqədə. Bunların günahı yox. Neysə, biz yekunlaşdıraq. Tahir mənim, bizim artıq bitir, veriliş bitir. Bitir.
Hacı xanım, bu tək sizə aid deyil. Çox gözəl bir söz var, mənim xoşuma gələn sözdür bu. Deyir, bir insanı yalan ilə qazanacaqsansa, qazanmaqdansa, doğru ilə itir daha yaxşıdır. Bax, sən bacını qazanmaq istədin, uşaqlarını qorudun, amma yalan danışdın. Bugün hər şey itirdi. Natiqi də itirmisən, o uşaqların soy kökünü də itirdin. Çox təəssüf edirəm. 13 ildən sonra sən axtarıram növbəti bir cinayət işinin üstünü açdı, əziz tamaşaçılar. Hacı xanımın qardaşını onun özcə bacanağı imtina etdiyi, mən öldürməmişəm dediyi bacanağı ədalət öldürübdür. 13 ildən sonra həbs olundu. Hələlik Allah əmanət olun. Özünüzü qoruyun. Sağlıqla qalın. Sən axtarramı izləyə bilməmisiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat sən axtarramı izləyəcəksiniz.